Haftanız hayırlı olsun. Esten uşaçılar, her birinizi ürəkdən salamlayırıq. Kızlar salam. Salam yol aşka. Salamlar, her vaxt. Gel sənə ürək sözlərimizi deyək. Aya günə dönmüsən. Sən üçün darıxmışıq. Gel çıx, söhbətlərin üçün, zarafatların üçün. Teşekkürler. Baxışların üçün, komplimentlərin üçün, ümumiyyətlə, ab-havan üçün darıxmışıq da. Teşekkürler kızlar, mən də darıxmışım sizin üçün. Çox-çox, sözlərinizi çox istəyirəm. Tamşaçılara da buradan. Her salamlar. Şey karşılıklıdır. Eminim ki her şey yaxşı keçdi. Marsik'in ad günü oldu. Emre her şey danışırıq, her şey deyirik. Bəli, artık bu bir il çok tez keçib getdi. Artık nəvəmin biri yaxşı oldu. Ürəkdən təbrik edirik. Çok sağ olun, təşəkkür alıb, bütün ballar saxlasın. Mən bir daha başa düşdüm ki, nə qədər desək də ki, bir millət, iki dövlət, amma çox fərqliyik. Əlbəttə. Çox fərqliyik biz, bir çox məsələlərdə. Yəni, bizə Qafqaz da təsir eləyib. Əlbəttə. Sonra Sovet İttifaqında olmağımız vaxtıkən, onun da təsiri olub. Ona görə tam %100 deyə bilmərik ki, hər şeydə eyniyik. Yox, çox fərqliyik. Eyni zamanda ad günlərini qeyd etməkdə və ümumiyyətlə ad günü ilə bağlı nə varsa, hədiyə, nə bilim, qeyd eləmək, yeyib içmək falan, çox fərqlidir. İlk dəfə idi sən bu təcrübəni yaşayırdın, hə? Məhz ad günü. Yox, 2 yaşında, uşağın 2 yaşında olmuşam bir uşağın qohumlarına. Görmüşəm ki, çox belə sadə, çox başqa cür. Ümumiyyətlə, onların yanaşması çox başqa. Bizim üçün 1 yaş, wow, 1 yaşdır da, az qala toy kimi eləyirik. Valideynlər təntiyirlər. Hə, yəni, əmər, bizdə kiçik toy da eləyirlər, bizdə xına yaxdını da toy kimi eləyirlər. Yəni, nə bilim, həftə, bir həftə, 3 gün toydan sonra nə bilim, nə ayaq açdı. Bizdə çoxdur da, belə təntənəli, belə oxu, şan şey öyrətmək. Bunlar əslində hamısı gedib gəlmək üçün bir səbəbdir, yaxınlaşdırır. Onlarda isə çox sadə, onlar düşünürlər ki, uşaq 1 yaşında olarkən heç nəyi xatırlamayacaq. Düzdür. Öz ad gününü. Ona görə bu boyda xərc çəkmək nəyə lazımdır? Amma təbii ki, Azərbaycan qalib gəldi və mən dedim, yox, biz bunu eləyəcəyik. Biraz başqa cür elədik. Biz öyrəşmişik burada restoranda, amma orada tam fərqlidirlər. Görürsən, bizdən bilmirəm, belə bir ənənə varmı? Onlar bir günü ev tuturlar, əgər evlərində imkan yoxdursa və çalışırlar ki, artıq yazdırsa, yaydırsa, biraz açıq havada ev tutsunlar. Yayda yazda var, var. Yavaş-yavaş və uşaqlar üçün eləyirlər, piknik kimi eləyirlər böyüklər üçün. Belə bir qədər fərqli, yenə də yeməklər furşet olur masanın üzərində filan belə. Amma da bizimki kimi belə. Amma sən ora Novruzu da qatdın. Necə ki, mən tətilə Novruzu da aparmışdım, anamın səmənisi ilə getmişdim tətilə. Gördüm, sizə də orada tonqal qalanı, musiqilər. Axşam tonqal qalanı. Əvvələ mən qoğallarla getmişdim. Və bütün qoğallar yeyildi. Mən düşündüm ki, necə yeyəcəklər. Neysə. Əsas odur ki, hər şeyinə paylaşmışdım. Heç salamlaşmıyım. Yox, salamlaşmıyım. Biz bugün yeni ayı... Salam. Neyinə suarlar, siz mənə tanışdırmayın da. Darıxmışıq da, Yolaşqa, çox darıxmışıq həqiqətən. Biz bugün yeni ayın ilk həftəsinin ilk günündəyik. Xoş gördük hamınız, əziz tamaşaçılar. İndi yenə kimi danışıqlarımız zarafat edir, çünki aprelin biridir. Ya, hiç də zarafat edir. Əslində, doğrudan xoşdur ki, sən bu cür gözəl xatirələrlə, yəni təəssüratlarla qayıtmışsan. Dedin ki, məsələn, orada belə təntənəli qeyd etmək xoşlamırlar ki, uşaq onsuz da yad da saxlamayacaq. Sən bunu özün yaxşı bilirsən, sən orada yaşanmışsan. Amma böyüklər yad da saxlayıraq. Yəni, özümüz üçün də. Zaten uşaqlarla bağlı olan hər bir şey, hər bir bayram elə özümüz üçün də bir bayramdır da, ekstra bayramdır ki, yadda saxlayaq, təntənəli olsun. Yəni, nə gözəl ki, hər şey yaxşı keçib. Biz çox sevindirik ki, bizimləsən. Və biz də hər zaman olduğu kimi öz artıq tam şəkildə pozitiv enerjimizi sizə ötürməyə hazırıq. Qızlar, mən bir dərə haşiyədən çıxmamış, elə bu ilə bağlı. Biz deyəsək, günün sonunda keçməyəcək. Biz keçməyəcək bu günləri. Günün sonu biraz gecikir. Bir dəqiqə də gecikəcək günün sonu. Demək, bu ad günləri filan, mən ümumiyyətlə bu uşaq ad günləri, mən həmişə deyirdilər ki, niyə təmtaraqlı keçirtmirsən? Bəs sən o qədər, özə axı fikir var orada, sən o qədər ad günlərinə gedmirsən. Bəs onun əvəzi kimi də? Deyirlər. Sən o qədər ad günləri. Onu da deyirlər. Adətən toya deyirlər ki, sən bu qədər toya getmirsən, sən də övladın toyunu hamını çağırmazsan ki, o pul sənə qayıtsın. Sən də bir övladdır, amma sən 3 övlad, kiminsə 3-ü var, kiminsə axı getmirsən. Bəs indi bunu biz eləmirik. Yəni, belə daha sakit, daha da 10 yaşıydı dediyi biraz. Amma mən necə, yenə də dostların da, ailəni də bir yerə tutladım. Adətən göz nəzər deyir bizimkilər. Ailəni ayrı çağırırlar, dostları ayrı çağırırlar ki, toqquşmasın bu 2 planetlər. Mən bunları birləşdirdim və hamı belə matmətdəldir ki, ay, nə yaxşı sən dostları da bura videograf çağırdım. Dostum var, Rəhman, dedim ki, lazım deyil, nə edirəm mən videografı? Gəl sən mənim telefonuma çək. 2
6 dəqiqəyə onu montaj elə və salam. Həyatımda bir dəfə bu 10 ildə Natalla'nın ad gününə videoqraf çəkildi, çağırdım. Videoqraf da itdi, getdi həyatımdan. Necə mi? Yoxdur da, yəni yoxdur, pul da götürdü. Pulu da götürdü. Geldi, çekti. Geldi, çekti. Pulunu da o dəqiqə verdim. O şeydeki, Bəxtiyar filmindeki kimi adam da artistin pulunu əvvəlcədən verir. Dedim da, verim, dedim, bu uşaq işlədi. Ve sonra adam yox oldu. Yoxa çıxdı, ha, necə, Azərbaycan balaca ölkədir, sən onu tapa bilmirsin. Biz axtardım biraz oraya, bura gördüm ki, valla mənası yox. Sonra dedilər ki, biraz deyəsən problemi var. O, gördüm, başım şişirdim ki, Kamilə, sənə bu elə planetdir, bu evrəndir, bu yer kürəsi deyir ki, eləmə də, bu rəhmanı çağırardı. Özə ki, telefonuma bir dənə video çəkməmişəm ki, videoqraf çağırmışam. Bak, ən çox adamın heyfi buna gəlir. Xərclədiyin pula yox. Bəs buna ki, bir xatirə olaraq heç nə yadda qalmış. Sən indi danışdığın tam olaraq demək olar ki, bizim günümüzün sualına aid məsələdir. Gəlin bir baxaq, görək günümüzün sualı nədir? İlahi demək istəyir ki, ola bilər o video qutu sənin qəsdlə qərəsdir. Deməli, günün sualı bugün bizdə belədir. Sizlə qəsdlə konfliktə girən adama necə reaksiya verərdiniz? Deməli, variantlarımız belədir ki, konfliktin səbəbini çözməyə çalışaram, gülə-gülə yola verərəm. Cavaba layiq bilməyib görməzdən gələrəm, dərsini verərəm ki, bir də ilişməsin. Bilmirəm, bu variantlardan hansını kamil eləyib, inanmıram ki, heç bilmirəm. Konfliktə səbəbini çözməyə də çalışdım, alınmadı. Gülə-gülə yola verir. Bəlkə onun dərsini verim, yəni onu da tapmıram haradan, mən onu dərs verən də deyiləm, elə bir qüvvəm də yoxdur, qorxuda bilərəm ancaq, amma dərindən elə bir xasiyyətim də yoxdur ki, dərs verim. Başına oyun açardım. Nə danışırsan, tapmadı. Pul bir tərəfə, yenə deyirəm, puldur. Necə yəni, mən işləyirəm, halal pulla qazanıram bunu, zəhmət çəkirəm. Zəhmət. Bu bir tərəfə, uşağın ad gününə xatirələr yoxdur. Xatirə heç nə yoxdur. Bir sən neynəyərdim? Ona görə, mən çox istəyərdim ki, gülə-gülə yola verim. Çox istəyərdim ki, mən belə olum. Amma kəsinliklə, mən dərsini verirəm ki, bir deyilişməsin, bu insanım. Mən əgər zətən belə bir hadisə baş veribsə, onsuz da o bir də ilişməz. Elə itib qaçırsın ki, elə versən ki. Onsuz da ilişməz bir daha. Hər halda arz edək ki, valla mən bilmirəm, mən yəqin ki, konfliktin səbəbini çözməyə çalışaram. Yəni, onun səbəbindən çox şey asılı da sonra nə inəyərəm. Siz necə qızlar, fərq var da, misal üçün, ola bilər ki, kimsə nəsə deyib, sadəcə bir şey deyib də, bax sən gəlsən o konflikti çözməyə çalışırsan, normal. Bir də var ki, adam qəsdlə konfliktə girir səninlə, qəsdlə konfliktə girir, konfliktə girir. Əl çəkmir, sən bir fikir vermişsən, iki. Artıq gülə-gülə yolu verir, o zaman çəkmək çətin deyil, bilmək mümkün deyil. Məncə danışmaq olar da, sorsan ki, nə istəyirsən mənə? Necə danışasan, nə danışasan? Sən nə istəyirsən mənə? Bax, onu danışmaq olar, əgər, yenə də deyirəm, yüngülvari nəsəlsə. Amma əgər qəsdlən konfliktə girirsə, yəni səni bu adam... Yəni, bu təxribatdır da, bilsən necə, qızışdırır səni. Elə duelə çağırır səni hər dəyək, elə bil, nəsə bir abı havası var onun. Xoşu gəlmir səndən, nə bilim, paxıllıq eləyir. Məncə danışmağa çalışan, görməyə gözü yoxdur, qıcıqlandırır səni. Hə, yəni, sonra da sadəcə yol vermək olardı, yəni görməzdən gəlmək mənə gəlir. Çünki o konfliktə konfliktlə sən cavab verəcəksən, sən enerjin gedəcək, əsəblərin gedəcək, vaxtın gedəcək, o belə pis əhval ruhiyyədə olacaqsan, başda olmaq lazımdır, gəl, sən deməsən, axı davamı gələcək. Sən onda belə çıxır ki, sən özvə əziyyət verirsən ki, çünki növbəti dəfə yenə bunu eləcək, nə var, nə var ki, onunla, qoy bir dəfə hirslənəsən. O adamla rastlaşmaram da, amma sonra... O adamdan qaçaram yəni sadəcə. Bakı da alınmır da, qaçmam. Onu da keçib gedərəm. Gedim, qaçdı da. Onu keçib gedərəm. Amma videoqraf qaçdı. Qaçdı. Yəni, istənilən halda, nə nömrələr, tanış adamlar belə dedilər ki, məncə əlini üstsən daha yaxşı olar, biz də onu tapa bilmirik. Kama, sən istəsəydin, sənin çevrəni, əlaqələrini nəzərə tutsaq, səni hamı tanıyır, sən o adamı təhlükəsizlik komitəsi tərəfindən, polis tərəfindən, sən o adamı tapa bilər, çox nağı istəmədin, cəzalandırmaq lazım idi. Amma hər halda hər kəsin öz seçimi var və bizə maraqlıdır sizin fikriniz. Zəhmət olmasa yazın, gözləyirik. Hələlik isə xəbərlər nə varsa, çox qısa-qısa-qısa mən deyim, deməli, belə bir xəbər var ki, getdikcə, yer əhalisinin, yer kürəsinin əhalisinin sayı azalacaq. Getdikcə əməlli başdır. Yəni, bunu Lancet bildirir. Lancetə də düşünürəm ki, inanmaq olar bu dərəcə. Və 2050-ci ilə
deməli 1,83% eləcək. Kimin 100-cü ilə isə 1,59%-u. Heç nə, sadəcə insanlar dünyaya uşaq gətirmək istəmir. İstəmirlər. Və digər səbəblər də nə bilim, müxtəlif cinsi azlıqlar və s. və ilaxıra. Və onların çoxalması, onların təbiqatı. Bəhanələr üzərindən, ekonomik krizislər, o hansı? Get-gedə doğrudan da insanlar deyir ki, bu qədər müharibə olan neqativ bir yerə niyə uşaq gətirəsən? Nəsə ki, mənim növbəti xəbərim dəri prosedurları ilə bağlıdır. Bu arada yeri gəlmişkən, bugünkü qonağımız da elə öz maraqlı fikirlərini səsləndirəcək bu mövzuda. Bu mövzunu geniş şəkildə açacaq. Dəri prosedurları zamanı istifadə edilən tərkibində lidokain olan ağrıkəsicilər qıcılma və ürək problemlərinə səbəb ola bilirmiş. Bu barədə Amerika Birləşmiş Ştatları Qida və Dərman Administrasiyası məlumat verib. Lidokainli kremlər, gellər, spreylər və sabunlar, mikrodermabaziya, lazer epilasiyası, tatuaj və piercing kimi kosmetik prosedurlar zamanı yerli ağrıkəsici kimi satılır. Tərkibində 4%-dən çox lidokain olan məhsullar nizamsız ürək döyüntüsü, qıcılma və tənəffüs çətinliyinə səbəb ola bilər. Amma sözsüz ki, biz bu sualı və bu mövzunu daha çox, daha ətraflı şəkildə qonağımızla açacaq. Açacaq. Bizə niyə belə reaksiya verdi? Yəvəl mən verdim belə reaksiya, sən danışa-danışa. Aha, mən gördüm. Kamada başa çıxdı ki, mən nə deyirəm? İynələri görən kimi. Belə elədim. Artıq bəzi alışan insanlar var ki, iynələrsiz ömürlərini təsəvvür etmirlər. İnsanlar var ki, plastik əməliyyata, cərrahi əməliyyata alışır. Azart. Artıq bu onda bir sən necədir? Azartdır, bir sanki bir narkotik kimidir. Mənim elə çalışlarım da var. Nə isə düzəldirlər, dayana bilmirlər. Gedirlər, başqa yeri düzəldirlər. Sonra burnu düzəldirlər. Burnu bir dəfə düzəldirlər, sonra burnun bu tərəfə xoşuna gəlmir. Burnu ikinci dəfə, sonra burnu üçüncü dəfə. Yəni, belə adamları mən tanıyıram. Mən də. Və deyirəm ki, ay Allah, mən canım üçün çox önəmli olan, yəni mənim sağlamlığımla bağlı olan əməliyyata gedə bilmirəm qorxumdan. Bunlar isə o dəmcə də qorxmurlar ki. Çox qorxmazdılar. Bir səbəb uydururlar ki, geçsinlər o narkozun altına girsinlər, o iğnənin altına girsinlər. Ola bilmirəm, elə insanları cəsarətli mi adlandırım, yoxsa... Və elə burada məlumat da var. Demək... Bizim beynimiz ümumiyyətlə çox şeylərə qadirdir. Yəni, biz istənilən halda biz gələcəyi də görmək imkanlarına malikiyik. Amma müasir dövrdə və bundan sonraki illərdə elə bu mövzun davamı olaraq insan beyni bəsitləşir. Cılızlaşır. Yəni, hər şey o qədər tez, hər şey o qədər dinamik, informasiya o qədər çoxdur ki, beyin artıq ümumiyyətlə elə bil ki, öz imkanlarından getdikcə az və az azaldıqca da azaldır, istifadə eləmir. Bundan bu dəqiqə yalnız Tibetdəki manastırlar istifadə edirlər, hansılar ki, meditasiya zamanı ümumiyyətlə gələcəyi də görə bilirlər, nəm həyatlarını da və müxtəlif şeyləri izləyə bilirlər. Amma problem ondadır ki, elə dediyimiz kimi, o artıq azarta düşmüş insanlar, bu və yaxud digər səbəblərdən beyinlərini yoran insanlar o qədər artır ki, artıq beyin çox şeylərə qadir deyil. Yalnız və yalnız Hindistan, manastır və Tibet. Sən elə görürəm, Balidən havan gəlir. Deyəsən, növbət ölkə Hindistan olacaq. Yox, istəmir o. Va belə, adamlar beyinlərini yaxşı inkişaf elətdirirlər. Maska şovda Kamilə deyirdi ki, kosmos. Gəldim, gəlmədim. Ay, bilmirəm, Allah, hansı hal daha yaxşıdır. Kimə necə xoş deyilə də olmaqları doğrudur, amma əndazədən çıxmamaq şərti ilə də. Tamamilə doğru, sən razıyam. Qızlar, biraz çox belə az vaxtımız var. İcazənizlə bir xəbər də çatdırım. Daha doğrusu, xəbər də deyə bilmərəm, məlumatdır. Xəbər kimi məlumatdır. Sadəcə, mən bunu bilmirdim və düzünü deyim, oxuyandan sonra xoşuma gəldi. Dedim, bravo, sizə halaldır. Deməli, həmin bu bildiyimiz TikTok Çinə aiddir. Çində isə onun adı başqa adı, Douyin-dir. Yəni, eyni həmin TikTok, sadəcə Douyin adlanır. Və orada bu mobilə əlavə bir az fərqli işləyir. Yəni, hər ölkə elə bir ki, özünə uyğunlaşdırır. Yəni, aydın məsələdir ki, daxili eynidir. Sadəcə, baxın, deməli, Çində əgər sizin 14 yaşınız yoxdursa, istifadə üçün 14 yaşı yoxdursa, onda bu halda, deməli, TikTok ziyanlı çarxları uşağa göstərmir. Onun qarşısına alqoritmlər çıxartdığı çarxlar robotexnikaya aiddir, inşaata aiddir, uğurlu həyata aiddir, təhsilə aiddir və uşaq əgər hər hansı bir mövzuda çox qalırsa, həmin o mobil əlavə, yəni TikTok ona bir sanki cümlə çıxarır, deyir ki,
Sən çox oxud oturdun ha burada. Başqa bir şeydən arxalanmaq istəmirsən ki? Hmm. Dərhal yuxarıdan elə bir ki, belə bir yazı çıxır. Və deməli, axşam saat 10-da Çində bu mobil əlavə bağlanılır. Hmm, nə gözəl. İndi bilmirəm, o 14 yaşında olan uşaqlar üçün mü, yoxsa ümumiyyətlə bütün insanlar üçün? Yəni artıq sənin şəxsi həyatına da bir qədər müdaxilə edir. Nəzarətdə saxlayır. Hə, və gündə yalnız 40 dəqiqə istifadə edə bilərlər uşaqlar, 14 yaşındakı uşaqlar. Yəni 40 dəqiqədən sonra onlar üçün bağlanır. Super, çox gözəl. Əladır axı. Əladır axı. Super. Əladır axı. Əladır, həqiqətən əladır. Hər mobil əlavə uşaqlar üçün, yeniyetmələr üçün belə çalışsa, onda heç valideynlər də bu qədər qorxmaz. Əslində, mən TikTokdan ümumiyyətlə istifadə eləmirəm, amma istifadə eləyənlər söyləyirlər ki, ələl xüsusilə ki, həmin bu Çin və ora yaxın olan ölkələr və insanların videoları çox, daha çox insana xeyir gətirən videolardır. Bəli, görsən, inkişafla bağlı. Hə, inkişafla bağlı və yaxud, nə bilim, adi bir şey, fast food satışı ilə məşğuldur, gənc kamerasını qoyub sadəcə olaraq o çəkilir. Necə işləyir, necə... Yəni, onu da hətta fərq qoyurlar ki, fərqlidir. Bizdə elə bir kontent çox fərqlidir. Yəni, dilimə gətirə bilmirəm də, nə vəziyyətdədir TikTok. Amma mən deyəndə ki, mənə o qədər də maraqlı gəlmir və söyləyirlər ki, valla maraqlı tərəfləri çoxdur. Sadəcə olaraq sən bizimkiləri gördüyündən sənə elə gəlir ki, artıq ifrat var və ora keçmək istəmirsən. Hər şeydən düzgün istifadə etmək lazımdır, həmçinin kosmetik vasitələrdən də. Ümumiyyətlə, hər bir sahədə onun müsbət tərəfi var, mənfi tərəfi. Əsas odur ki, biz o xeyri seçək, şəri seçməyək. İndi biz kosmetologiyadan danışacaq. Maraqlı mövzudur. Ümumi kosmetologiya deyil, konkret olaraq onun bir qolu var. Qonağımızla birlikdə qısa aradan sonra buradayıq. Yeni ayın ilk günündə gözəl bir qonağımız var. Bu birinci qonağımızdır. Bir sirdaşım ki, birazdan daha bir maraqlı qonağımız olacaq. Amma hal-hazırda biz danışacağımız mövzu düşünürəm ki, bütün xanımları maraqlandıracaq. Çünki biz efir yağları ilə olan müalicədən və ümumiyyətlə kosmetologiyadan danışacaq. Bugünkü qonağımız həkim kosmetolog, kvant kosmetologiya və aparat kosmetologiyası üzrə mütəxəssis İnarə Mansurdur. İnarə xanım, xoş gəldiniz. Hoş gördük sizi. Çox şadam burada olduğum üçün. Təşəkkür edirəm. Hər zaman sizin aranızda olmaq istəyərdim ki, bugün bu baş verdi. Axır ki, biz də çox şadıq. Gözəl, pozitiv auranız var. Təşəkkürlər, çox təşəkkürlər. Çox şadıq. Bəli, həm də ki, nəzərə alsaq ki, estetik də, istər-istəmə. Xoşlayırıq biz. Hə, ona görə həm də kosmetologiyadan danışanda o... Həm də efir yağları, məncə sənə o qədər də yad olmayacaq. Çünki digər kosmetoloji inələr filan biraz belə... Efir yağları... Efir yağları məncə yaxşıdır. Efir yağları maraqlıdır, biz mütləq bu haqda danışırıq. O yüzdə Nurlana sualını verəcək. Məni vasitəçi kimi həm də Nurlan oldu bu məsələdə. Nurlan da sanki məni alışdırmağa başladı. Hətta! Bu yaxınlarda mənə bir hədiyə verdi Nurlaşa. Dedi ki, mən istifadə edirəm, səndə orada efir yağları var. Düzü deyim, heç bilmirəm, dəqiq hansı efir yağı var. Mütəxəssisi deyiləm. Amma misal üçün, indi onu soruşadım sonra. Biraz təsirini hiss edirsən də əsas. Yuxuya çətin gedirsənsə, çətinlə gedirsənsə, biraz balıncına onu belə piş-piş-piş qırdırsan gecə. Valla 2-3 dəfə elədim, bilmirəm, özümə sadəcə onu belə deyir o beynə. Yoxsa doğrudan da efir yağları köməliyir, amma həqiqətən yaxşı yuxu edirsən. Özüm sınamadığım, heç bir şey, heç kimi hədiyə etmərəm. Efirdən sonra tövsiyə eləyərsən nəyidir so. Çox sevindim ki, siz artıq məlumatlısınız. Çünki bir çox, belə deyim də, insanlar bilmir bu haqda və skeptik bir yanaşma var. Gəlin, ümumiyyətlə, efir yağları ilə müalicənin tarixinə bir nəzər salaq. Ümumiyyətlə, nə vaxtdan həyatımıza bu daxil olub, hardan daxil olub? Bax, bu haqda biraz ətrafı danışaq və ümumiyyətlə, efir yağları ilə nələri müalicə etmək olar? Yəqin ki, hər kəs bunu bilir. Efir yağları hətta Kleopatranın dövründən mövcuddur və belə deyim də, o qədər konsentrasiyası yüksək olan bir yağlardır ki, ən... Asan yolla belə başa salacağım sizə. Təsəvvür edin ki, limon yağının, efir limon yağının bir damlasında 300 limonun şirəsi var. Təsəvvür eləyə bilirsiniz, bu necə böyük bir konsentratdır. Bir damlasında? Bəli, bir damlasında 300 limonun şirəsi. Bir damlasında, bir şişədə yox, bir damlada. Sadəcə bir damlada. Belə güclüdür. O qədər güclüdür və ən gözəl tərəfi odur ki,
hipoallergenlidir. Heç bir allergik reaksiya vermir. Hı-hı. 100% tam təbiidir və nəinki müalicə, rehabilitasiya, profilaktika müxtəlif xəstəliklərin hər birində istifadə olunur. Yəni tibdə bu artıq çoxdan var xaricdə. Sadəcə bizə daha yeni gəlib. İndi gəlib çatdırmızı. Bəs birdən kimisə sitrus meyvələrinə allergiyası var. Mən özüm bunun bariz nümayəndəsiyəm. Yəni allergik biri olduğum üçün hətta əlimə belə limon dəysə həmin hissədə qızartı olur. Sizin məhz sitrus meyvələrinə. Bəli, sitrus meyvələrinə, digər qoz fındıq ola bilər. Nə maraqlı, özünüz efir yağlarından işləyirsiniz, amma özünüzün allergiyanız var. Amma efir yağının allergiyası yoxdur. Hə, aydın. Yəni mənim kimi allergik bir insana hətta yəni limon yağını mən istifadə edirəm və heç bir allergik reaksiyayla üzləşmirəm. Sitrus meyvəsinin özünə də allergiyanız var, efir yağı normaldir. Bəli, yəni təsəvvür edin ki, orada əslində bir keyfiyyət sertifikatı var, CPTG. Bu sertifikat bu həmin yağların tərkibində heç bir əlavə qatqının, konsentratların olmadığını 100% təsdiq edib və müalicədə necə effektivliyini artıq 20 ilə qədərdir paralel olaraq bir cihaz kvant deməli terapiyası üzrə ixtira olunub 5 rus alimi tərəfindən. Mən sadəcə öz protokolumu yaratmışam, efir yağları və həmin aparatların belə deyim aşağı tezlikli elektromaqnit impulslarla bərabər müalicəsi. Heç bir ziyansız, heç bir əks təsirsiz. Bəli. Bu bizi yaşlanmağa qoymur. Hüceyrəni belə deyim, sadə sanki yenidən yaradır. Bütün biokimyəvi reaksiyaları aktivləşdirir, tezləşdirir. Yaş artdıqca bilirsiniz, maddələr mübadiləsində zəifləmə baş verir. Bu daha sonra gətirib həm kökəlməyə gətirib çıxardır, həm belə deyim, həyat enerjimizi alır. Onların hamısını hüceyrə səviyyəsində bərpa edir. Çox maraqlıdır. Bəli. Əslində bir çox suallarımız var bizim. Yeni sahədir deyə çox suallar var. Amma siz danışdıqca məndə məsəl üçün əlavə bir sual yarandı. Bəli, məsəl üçün öz sualımı yox, bir sual vermək istəyirəm, çünki mən yerinə düşürəndi. Siz dediniz ki, məsəl üçün tərifdə, aydın məsələdir ki, tərifləyirsiniz efir yağları, belə filan. Necə bilək ki, hansı keyfiyyətlidir, hansı keyfiyyətsizdir? Biz birdən biz keyfiyyətsiz birini alarıq. Çox doğru, yəni. Çünki məsələn bəzən görür ki, apteklərdə də satırlar. Bəli, bəli. Ona görə. Apteklərdə çox satılır. Və bilmirsən kimyəvidir, əsl təbiidir. Təbiidir. Yanaşmanızı çox sevdim. Yəni bu doğrudan o qədər belə deyim, çox vacib, önəmli sualdır. Məsələn mən istifadə etdiyim marka Amerika istehsalı olan bir markadır ki, onun təbiiliyinə yəni 100% əminəm. Niyə? Məhz Amerikanda ona görə yoxsa? Yox. Sadəcə artıq işləmişəm, sınamışam illərlə və belə deyim də təcrübə var. Dünya praktikasında istifadə olunub. Sadəcə bizə çox gec gəlib çıxıb. O yüzden məsəl üçün mən sadəcə bu markadan istifadə edirəm. Çünki digər markaları bilmirəm və bu məhsul apteklərdə satışda yoxdur. Sırf çünki bunu xaricdən sifariş edirəm. Bəli, xaricdən sifariş verirəm. Avropada da var, Amerikadan da sifariş vermək olur. Yaxşı, bəs bunu etməyən adamlar adi öz üçün evdə almaq istəyir. Hardan alsınlar, nə alsınlar? Aptekdə satılan da, aptekdə satılmır. Sadəcə saytda daxil olursunuz. Markanın yəni adını yazan kimi özünüzə şəxsi kabinet yaradırsınız və o cür sifariş vermək olur. Normal xaricdən etdiyimiz sifarişlər kimi. Bəs aptekdə satılanlar, yəni demək istəyirəm, yəni aptekdə satılanlar barədə sadəcə heç bir şey deyə bilməyəcəm. Çünki mən özüm çox duman ki, içində çox həssas yanaşıram. Bəli, CPTG sertifikat nişanı digərlərində yoxdur. Bu mənim üçün çox önəmlidir. Ki onay almış bir efir yağıdır. Hansı ki mən 100% ona əminəm ki heç bir gələcəkdə əks təsir, allergik reaksiyalar yaratmayacaq nə üz dərisində, nə daxildə. Yəni belə. Bunda belə çıxır ki, başda belə çıxır ki, konkret bir life hack yoxdur da ki biz tutalım efir yağını alanda necə tutaq qarpızı alanda nə deyirlər? Sıxmaq lazımdır. Və yaxud da başı məsəl üçün biraz quruyubsa quyruğu artıq demək yetişib. Hə? Bəzi göstəricilər var. Amma burada belə bir şey
yoxdur da. Bəli, sadəcə marka onun patentləşdirilmiş, yəni ki, mütləq şəkildə, yəni araşdıracaqsınız, baxacaqsınız və hansı markadan istifadə etmək lazımdır, onu artıq özünüz üçün qərar verəcəksiniz. Google-a girməlisiniz. Şəxsi özünüz üçün sizə kabinet açmaq. Yağları əldə etmək istəyirsə. Hər kəs bu dəqiqə sifariş verir. Doğru. Xaricdən. Bax, indi siz özünüz nüsxələr də gətirmişsiniz. Bəlkə elə əyanı olaraq bizə izah eləyəsiniz, qoxlayaq və anlayaq, söhbət nədən gedir, necədir. Çünki görürəm, qarşınızda var, belə maraqlı bir qutunuz da var. Qutuda nə var, onu bilmirəm. Bağlı da elə ki, sirdir. Bilərək qutu gətirdim, maraqlı olsun. Yox, mən bu belə bir özəlliyi var. İnsanın heç bir analizlər, diagnostika aparmadan psixoemosional vəziyyətini təyin edə bilir. Sadəcə bu yağlar, hətta belə deyim, tanıdığım, bildiyim insanlara bunu tətbiq etdikdə, bu manipulasiyanı etdikdə mən artıq bilirəm ki, hansı yağları hansı tərəfə qoyacaq. Göstərim. Burada 6 yağdır. 6 ədəd efir yağıdır. Yer gəlmişkən, üzr istəyirəm, fikir vermişəm ki, həmişə efir yağları tünt şüşədə olur. Bəli, çünki günəş vallarından qorunmaq üçün. Bəli ki, çünki əlavə kimyəvi reaksiyalar getməsin və tərkibi uzun müddət keyfiyyətli qalsın, keyfiyyətini itirməsin. Deməli, sadəcə təsəvvür edin ki, bu yağlar bizim həyatımızın müxtəlif sferalarıdır. Yəni, münasibət ola bilər, məsəl üçün, maddi, bəli, iş ola bilər, məsələn, maddi rifah ola bilər, xarizma, öz həyatını idarə edir. Bunlar hər biri bir sferanı sanki əhatə edir. Təcəssüm edir. Və belə bir... Kim istəsə, yəni istəyirsiniz göstərə bilərik, bu necə baş verir proses? Mən niyə təklif eləmədim özümü? Çünki mən indi bir az yorğun vəziyyətdə gəlmişəm. Onu biləm ki, məndə gərgin çıxacaq. Ona görə... Hətta sizin təcrübəniz var, istifadə etmişsiniz deyə. Çox yaxşı olar ki, o fərqi hiss edəsiniz. Sadəcə qoxuyu və sıralamanı etməliyəm. Bəli. Birdən sonu. Hansını bəyənsəz efir yağının, onu qoyursa sağ tərəfə, bəyənmədiyinizi sol tərəfə qoyacaqsınız. Beləliklə, biz hansı sfera ilə çalışmaq lazımdır. Sən mən də sustum. Harada bloklar var. Eləyərik. Biz də eləyərik. Eləyərik. Bəyəndiyimiz sol tərəf. Bəyəndiyimiz sağ tərəf. Bəyənmədiyimiz sol tərəfə gedirik. Sol həmişə belədir. Nəsə yaxşı olunur, sol. Sol. Və daha sonra sol tərəfdə yığılan yağlarla artıq başlayırıq çalışmağa. Energetik səviyyədə o blokları aradan qaldırmağa. Və siz deyəcəksiniz, əgər o sol tərəfə Nurlana nəyə qoyacaqsa, siz artıq deyəcəksiniz, nə ilə problem var? Bəli. İnara xanım, indi burada hələ bu yağlar, xasiyyət, hər şey çözülənə qədər səslənişi çox gözəldir. Kvant kosmetologiyası. Elə qəşəng səslənir ki, bunu bir qədər tamaşaçıya da izah eləyək. Deməli, doğrudan. Kvant kosmetologiyası. Çox yenidir bizdə. Kvant kosmetologiyası. Kvant sanki belə elm, belə... Kvant fizikası var. Kvant kosmetologiyası. Tibbə gətirmişik. Müxtəlif aparatların, belə deyim də, icadı ilə. Necə baş verir? Bu, aşağı tezlikli elektromagnet impulslarla daxili orqanların müalicəsi. Daxili orqanların müalicəsi, o deməkdir ki, əgər siz daxildən sağlamsızsa, bu sizin üzünüzdə özünü əks etdirəcək. Bu, 100% belədir. Yəni, elementar olaraq, məsəl üçün, mədə-bağırsaq problemi yaşayan insanların üz dərisi, məsəl üçün, səpkili olur, yağlılıq olur, solğun olur dərisi. Hər şey bizim üzümüzdə əslində əks olunur. Biz efir yağlarının və həmin aparatların birlikdə İşi nəticəsində ortaya çox gözəl bir kosmetoloji, belə deyim də, yenilik gətirmişik. Efir yağlarını nəinki aparatla, hətta istifadə edirik müxtəlif kremlərin tərkibində, onların gücünü daha da artırmaq üçün, daha da effektivliyini artırmaq üçün. Mən hazıram, mən ev tapşırığımı həll etdim. Başa düşdük, deməli bu sırf aparatla bağlı olan bir məsələdir. Bəli, aparat və dediyim kimi efir yağlarının birlikdə müalicə və müayinəsidir. Bəs bu qoxuların ümumiyyətlə həyatımıza təsiri nə qədər uzun müddətlidir?
belə deyim, ömürlük heç nə olmadığı üçün hər hansı bir profilaktika məqsədi ilə istifadə edirsinizsə, ildə bir dəfə və ildə iki dəfə bunu edə bilərsiniz. Ümumiyyətlə, efir yağlarını gün ərzində 2-3 dəfə istifadə edə bilərsiniz. Yəni, parfüm yerinə? Parfüm yerinə, məsəl üçün, mən çox bəyənirəm bu qoxunu. Hər kəsdə fərqli ola bilər, istəyirsiniz, baxın. Bu, yaban... Yaban otu? Portaxal. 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 Wild orange adlanır. Bəli. Çox sevirəm. Vəhşi portağal. Vəhşi portağal. Bəli, vəhşi portağaldır. Sadəcə bu vəhşi portağalın qoxusu necədir? Onu İlaxam, əlinizə damladım. Heç də vəhşi deyil deyəsən, İlaşqa. Super. Vəhşi portağal təqdim edir. Ucuma. Edin. Okey. İndi götürürsünüz, belə isidici hərəkətləri edirsiniz. Kəmrə xanımı da istəyirsiniz. Bəs o nədir? O, peppermint adlanır, nanə cöhər. Peppermint biraz o. Bəli, indi onu... Daha sərt olar. Portağaldan daha sərt olar. Çox yetərlidir. İndi onu vdxət edir, içəri çəkirsiniz. Mən də allergiyadan əziyyət çəkən adamım. Qorxmayın, rahat-rahat. Oy, möhtəşəmdir bu. Nə danışırsan, İlaz? Mən də ilk dəfə onu... Çünki güclü deyil. Mən güclü, həddən artıq qoxuları sevmirəm. Mən də çox həssasam. Çox incəldir. Sizi çox başa düşürəm. Gözəldir. Ümumiyyətlə, mandarin nədir? Narıngidir. Narıngi ilə portağalın qoxusu o qədər gözəldir ki, onları, misal üçün, mən yadımda deyil, uşaq illərində hətta bu odun peçi olur, odun sobası, ceyran dikirdi, ceyran dikirdi. Hə, mama, anam həmişə qabıqlarını qoyurdu onun üstünə, qışda. Təsəvvür edirəm, necə gözəl idi. Onun qoxusu evi götürdü, necə gözəl idi, necə gözəl. Buna görə, oy, xoşa gəldi. Çox ləzzət. Verin, mən də baxım. Türkiyər demiş, harika. Mən də ilk onu gördüyüm anda. Əladır. Yəni, aşıq oldum ona sadəcə. O bizə sakitləşdirir. Nəyi gözəldir? Yağlı deyil. Deyil, deyil. Hə, yağlı deyil. Yağı qalmadı, keçdi, getdi. Oradan parfüm kimi də istifadə edə bilərsiniz. İndi bunu nəyə demək lazımdır? Baxın, yağların bəziləri belə... Deyimdə, hazır kitab şəklində düzgün istifadə qaydası verilib. Kitabın adı Symphony of the Cells, yəni hüceyrələrin simfoniyası adlanır. Bəzi yağları daxilə qəbul edə bilərik, bəzilərini sadəcə qoxlaya bilərik, bəzilərini bioloji aktiv nöqtələrimizə, ayaq altına istifadə edə bilərik. Bəli, ora onurğa boyu, bəli, ayaq altına. Əslində, parfüm vurulan yerlərdə də? Parfüm vurulan yerlərdə var və digər bədənimizdə digər yerlərdə var. Hansı ki, bioloji aktiv nöqtələr, onları aktivləşdirmək üçün istifadə edirik. Məsəl üçün, bu peppermint dediyimiz, yəni nanə cöfər, onu barmağınıza tətbiq edirsiniz. Sadəcə bir damla və üst damağa sürtürsünüz. Belə deyim, COVID-dən sonra hətta belə bir çox pasiyentlərdə nəfəs alma, iyi bilmə problemi yaranmışdı. Onu hətta aradan qaldırır. Aa, itirib çox insanların qoxusunu. Bəli, bəli, bəli. Amma nailəcələrdən bizim, əzəldən bunlar istifadə olunur. Biz hətta uşağımızda xəstələrində. Analar, nənələr, həmiş uşaqların... Evdə bizdə həmişə nanə cöhər var. Sürtürdürlər, bəli. Qarın ağrıyanda. O da həmin efir yağıdır da, düzdür. Fərqli tərkibdir. O, nastoyka adlanır. Amma yağ tərkibli deyil, o nastoyka. Amma bu, sırf konsentrirvanlı yağdır. Artıq çox güclüdür. Bəli, onu üst damağa sürtürsünüz içərdən və onu o cür qəbul edirik. Kömək edir. Yaxşı, nə oldu Nurlanan aqibəti? Aha, aqibəti. Baxa, nəyi bəyəndiniz, nəyi bəyənmədiniz? Sadəcə bu Forgive, bir də Console. Bəyənmədiniz. Bəli, digərləri bəyəndik. Aha, belə deyim, o yağların hər biri dediyim kimi keçəcək və dərindən onu... Nəfəs alırsınız, bəli. Nanə bir sən neynədir? Bütün beynimi açdı. Açır, açır. Saznaniyanı çox beyni doğrudan həmən qaydaya salır və belə deyim də, yaddaşı belə bərpa edir. Nanədən ona saqqızlar elədi, nanə həmşə elədi. Daha çoxdur. Apisin necə idi? Belə vau, keçirtdin ha. Apisin incə idi. Eynən bunda da o vau var. O effekt... Mən Tibetə gedməli də olmadım. Gələcək İlara xanımın yanına. Gəlin, Kəmal xanım, çox şad olaram. Düz verdim. Bu, biraz sərtdir də. Bu, portağaldan sərtdir.
Elbette. Ama istifadə eləyəndə tez keçir və sərtliyi tezden yumuşalır. Bundan aptek iyi geldi. Ama portakal uşaqlığımın eli. Portakal özü istifadə edir, uşaqlığı iyi gəlir. Yeni il, yeni il dostu gəlir. İstifadə edirəm, aptek iyi. Qoxular belədir də, müxtəlif o təsirat, uzun müddətli təsirat yaradır. Nurlan xanım, deməli, belə deyim, siz bəyənmədiyiniz forgive və konsol oldu. Deməli, bu nə deməkdir? Forgive ola bilər. Kimisə bağışlamaq. Bəli. Bəli, bağışlamaq. Ola bilər ki, həyatınızda hər hansı bir situasiya yaşamışsınız, hər hansı bir problem yaşamışsınız. Bu normaldır, hər kəsdə bu olur. Qalıb daxildə, bağışlamamışsınız, bıraxmamışsınız. O sizin enerjinizi aşağıya çəkir. Çünki biz belə deyək də, daxildə hətta biz hər zaman o beyin olaraq düşünürük. O bizim daxili orqanlarımızda gərginlik yaradır. O gərginlik keçir bizim qan dövranımıza qədər. Bütün biokimiyəvi reaksiyalarımıza qədər təsir göstərir. Ki bu da bizə gələcəkdə problemlər yarada bilir. Və həyatınızın digər sahələrində də hansı səviyyəyə qalxmaq istəyirsiniz, onun qarşısını alır, qoymur. Ona görə həmin o iki bloku aradan qaldırsaq, bütün həyatınızın sferaları, yəni görəcəksiniz necə dəyişəcək, qalxacaq. O isə maddi rifah deməkdir. Bəli, maddi rifahı artırmaq istəyirsiniz. Bəli, onun üzərində işləmək lazımdır. Kim istəyir ki? Bəli. Və eyni zamanda bağışlamaq məsələsi də o da hamıya aiddir. İndi kimdənsə nəsə olur da. Elə bir adam yoxdur ki, düşünürəm ki, onun həyatında belə bir... Bəli, bu normal bir haldır. Sadəcə məqam yaşanmasın. İnsanlar çox asanlıqla azad olur, yəni düşünmür belə. Asanlıqla bağışlayır, keçir. Amma bəzi insanlar görürsünüz... O vaxt lazımdır. Zlapanetini bilmirəm necə deyək. Normal, mən adlarını oxumaq istəmirəm. Elə olur, siz sözünüzü kəsmədim ki, yox. Adlarını oxumaq istəmirəm ki, öncədən münasibətim yəni. Belə də, deyə bilmərəm ki, belə pisdir, amma deyə bilmərəm ki, ürəyim gətdir, portağal kimi. Belə də, bu ortada da olsa. Sonra qərəmərsən. İndi ver, baxma. Gözlə bax, mən düzgün adamım, bu bayrədə düzgünəm, baxmayacaq. Rənglərə baxdım sadəcə, gördüm yazı var, oxumadım onları. Bu xoşuma gəldi, o mənada ki, çox zəifdir, çox azdır. Yəni, bu mənə qıcıqlandırmır. Azdır da, azdır. Amma yenə də deyə bilmərəm ki, sevdim portağal kimi. Əlbəttə portağal. Amma azdır da, azdır. Belə, okeydir, normaldır. Yəni, qıcıqlandırmır mənə. Əsus ki, mənə heç biri qıcıqlandırmır. O zaman sağa qoyun. Amma nədənsə heç xoşunuz gəlmədiyisə, onu sola qoyun. Hə, ver, baxmıram, adına baxmıram. Fil-filo. Gəli, biz sizinlə... Bu daha çox xoşuma gəldi, çünki... Parfümla da belə bir az fresh sevirəm. Bəli, mən də. Fresh. Qapağı hansıydı? Qoyub bağlayıram. Baxmıram da nədir? Baxmıram da nədir? Ondan xoşum gəldi. Hə, ondan xoşum gəldi. O zamana qədər mən bir sual vermək istəyirəm ki, sizə ən çox kimlər müraciət edir? Ən çox xanımlarımız, əlbəttə ki, bəylər bizdə daha az müraciət edir. Mən, əsəl üçün, xarici ölkələrdə də çalışıram. Orada təbii ki, bəylər və xanımlar demək olar ki, eyni səviyyədə müraciət edirlər. Daha çox, məsəl üçün, üzdə olan yaşlanmanın qarşısını almaq üçün inyeksion prosedurlara, kim inyeksion prosedur istəmirsə, aparat kosmetologiyasına yönəldirəm və paralel olaraq daxildən efir yağlarının köməkliyi ilə müalicə edirəm, yaşlanmanın qarşısını alıram. Yəni, sizin kimi gözəl xanım əgər gəlsə, belə deyim, bir sıra efir yağları sizə tövsiyə edə bilərəm. Ola bilər, paralel olaraq həmin markanın kolagen tərkibli bir, belə deyim, preparatları da var. Maddələr mübadiləsində əgər problem varsa, ona uyğun müalicə vasitəsi seçərəm. Ki, hal-hazırda olduğunuz yaşda qalasız, yaşlanmayasız, dəriniz hər zaman fresh, təravətli, sağlam qalsın. Çünki sağlam dəri artıq heç bir makiyaj heç nə tələb etmir və rahatlıqla küçəyə çıxırsınız, gəzirsiniz. Çünki bir çox hallarda bizdə xanımlar kompleks edir bunu.
Makyajsız çıkmağa. Baxın, söylediniz ki, inyeksiyalar da edirsiniz, bəli, efir yağlarını ve aparat. Ama bizim ülkede, Bakıda daha çok ne için müracaat edirlər sizə? Botoks ve doluğular. Hələ də odur, bəli, hələ də odur. Topda odur. Bəli. Bilirsiniz niyə? Çünki bu müalicələrin effekti gözəldir, amma uzun sürür deyə. Bəli. Get, gəl, get, gəl, get, gəl. Olduğuna görə sanki xanımlar daha tez üsul ilə atırlar ki, o iğnələrdən sonra o dəqiqə hiss olunur. Daha trenddə olan bir şeylər istəyirlər. Məsəl üçün, belə deyim də, çox məşhur olan bantik dodaqlar. Mütləq şəkildə bunu hamı istəyir. Mən sadəcə öz işimdə, öz fikrimi bildirirəm. Mən sevirəm təbiiliyi. Etsək belə bilinməsin. Gözə çarpmasın, aşırı dərəcədə olmasın. Yəni, normal dozada düzgün preparatla, keyfiyyətli preparatla işlədikdə heç bir əks göstəriş, əks təsir və gələcəkdə heç bir problem yaşamırsınız. Bu 100% belədir. Sadəcə, əfsuslar olsun ki, qeyri-peşəkar insanlar kosmetologiya sahəsini çox pis bir vəziyyətə gətirib. Hər sahədə, çox sahələrdə, yəni, daha doğrusu olduğu kimi bu günləri hədsiz dərəcədə çoxlu bizim coachlarımız da var, influencerlərimiz də var, həyat coachlarımız, nə bilim, nə coachlarımız. Hipnoz terapevtlər. Hər cür sahədə insanlar var. Biz qısa araya ayrılırıq, qısa aradan sonra geri qayıdırıq. Görək, ilaşq hansı illərdən xoşu gəldi və nə anlayıcı? Nədən əziyyət çəkir? Qonağımız, deməli, həkim kosmetoloq, kvant kosmetologiya və aparat kosmetologiya üzrə mütəxəssis İnarə xanım Mansurdu. Əslində, qızlarla o qədər suallarımız var idi ki, amma İnarə xanım söhbətə elə başladı ki, elə maraqlı yağları bizə təqdim elədi ki, suallar qaldı bir tərəfdə və biz eksperimentlərə başladıq. Deməli, əgər indi qoşulmuşsunuzsa bizə, İnarə xanımın yanında belə kiçik belə efir yağları var və onlar bir eksperiment apardı, əvvəl Nurdanayla, indi mənimlə ki, hansı qoxular xoşumuza gəlir, xoşumuza gəlmir. Və bununla belə İnarə xanım artıq bildirir ki, həyatımızda hər hansı problemlər var, yoxsa yox, hansı sahədə boşluqlar var, belə deyək. Eyniliklə Nurlaşda olduğu kimi, Nurlanada olduğu kimi, forgive, yəni bağışlamaq, mən sevmədim bu qoxunu. Əslində, mən skeptik insanım deyə bilərdim ki, İnarə xanım, sadəcə iyi xoşuma gəlmir də, qoxu xoşuma gəlmir də, hər şey xoşuma gələməz axı, misal üçün. Amma hal-hazırda həyatımda belə bir hadisəni yaşayıram deyə, ona görə tam olaraq sizinlə razılaşa bilərəm ki, ağıllısan sən, bravo. Necə işləyirsən? Necə işləyirsən? Yəni, bu doğrudan möcüzədir, doğrudan. Bax, bu... Passion, sevgi, məmnuniyyət. Şikayətim yoxdur. Bu deyə bilmərəm ki, xoşuma gəlmədi. Ona görə nə o tərəfə qoydum, nə bu tərəfə. Sən buna çox tərəddüd eləmişdin, oydu. Hə, belə fikirləşirdim. Sağa, sola, sağa, sola. Yox, burada icazə verin, razılaşmayayım. Normaldır hər şey. Bu nədir? O çox ki, konsol. Aha, bəli. Konsol maddi. Bu məndə ortada qaldı. Status, bəli. O elə bir şeydir ki, nə qədər işləsən, nə qədər də düşünsən, insan nə qədər qazansa yenə də xərci daha çox alır. Bu niyəsə belədir. Glütenlər, ərzaqlar bahadır. Bunlar xoşuma gəldi. Kəsinliklə, türkülər demişkən, kəsinliklə xoşuma gəldi. Demək ki, motivasiya, həyatınızın idarəsi, xarizma, sevgi. Çirk, nədir? Bəli, xarizma, sevgi, özünü sevmək, yəni özünü təqdim etmək, bəli. Motivasiya və sülh, bəli. Bunları özünüzdə... Bunlar çox qəşəndir. Deməli, siz söylədiniz ki, məsələn, həm də mənim xoşuma gəlməyən qoxu tutaq ki, bağışlamaq, yaşıl rəng. Məndə də elədi bu arada. Onu müəyyən bir müalicədən sonra, dediniz ki, həmin efir yağlarından falan müalicəyirsən. O müalicə bitdik. Dikdən sonra o qoxu sən xoşuna gəlməyə başlayır. Bəli, o qoxunu artıq sevməyə başlayırsınız. Bu belədir. Aha. Doğrudan. Bəli. Bəli, müalicə, onu istəyirdim. Siz məni əslində qabaqladınız. Mən istəyirdim məhz onu demək ki, biz çalışdıqdan sonra
həmin o blokları aradan qaldırdıqdan sonra o qoxunu sevirsiniz. Onda bir dəqiqə bağışlayın. Hüceyrə səviyyəsində, psixosomatika səviyyəsində. Yəni digərləri kimi bəyənirik. Bəli, digərləri kimi bəli, sevirsiniz. Onda siz belə deyə bilərik ki, psixoloqluqda edirsiniz. Psixosomatik müalicə. Psixoloq deyiləm. Yəni siz insandan soruşmursunuz. Soruşmuram. Deyirsiniz ki, yağlar özü təyin edir. Üzr istəmək, bağışlamaqla problemim var, amma səbəbini araşdırmırsınız. Araşdırmıram. Və belə soruşmursunuz ki, nə baş verir? Yoxsa sadəcə pasiyentlər gəlir psixoloqa və ürəyindəkiləri danışa bilmir. Deyə bilmir, demək istəmir. Yəni belə çətin xəstələr mövcuddur, var. Həmin vaxt bizə efir yağları kömək eləyir. Onun daxilində baş verənləri bizə başa salır. Sual vermədən sadəcə adama kömək edir. Müalicə sual nə qədər davam edir? Xəstəlikdən asılıdır, belə deyim də, profilaktikada bu haradasa bir ay müddətində kifayət eləyir. Həftədə bir gəlişdən yoxsa? Həftədə bir dəfə, bəli, həftədə bir, iki həftədən bir də ola bilər. Daha sonra isə, məsəl üçün, rehabilitasiya məqsədi ilə və ya müalicə məqsədi ilə bunlar fərqli xəstəliklərdə, bəli, fərqli müalicə müddəti tələb edir. Ona görə, yəni, konkret bir şey deyə bilməyəcəm. Sadəcə, belə deyim, stres, gərginlik hər birimizin həyatında bəzən olan bir şeylərdir, olur. Həmişə var. Müasir zamanlarda necə olmasın? Bəli, bəli, çox düzgün qeyd etdiniz. Onları aradan qaldırmaq üçün, belə deyim də, heç olmasa orqanizmdə o enerji balansını bərpa etmək, pH balansı bərpa etmək, bütün maddələr mübadiləsi mexanizmini tam işə salmaq üçün bir prosedur belə etsəniz, o bir çox bloklar, bir prosedur aradan qalxır və görəcəksiniz özünüzü necə rahat, necə yaxşı hiss edirsiniz. Yəni, bu mümkündür. Mən ümumiyyətlə belə praktikamda hər zaman bunu edirəm. Pasiyentlərim də artıq illərdə mənə müraciət eləyəndə artıq bilirlər ki, Yinar xanım, əgər siz bunu istifadə edirsinizsə, deməli, bu doğrudan işləyir, doğrudan belədir. Öz üzərimdə, ilk olaraq hər zaman hər şey öz üzərimdə istifadə edirəm, baxıram. Daha sonra pasiyentlərimə məsləhət bilirəm. Efir yağları ilə masaj edirsiniz? Efir yağları ilə masaj. Efir yağları... Üz? Bəli. Bədəndə də, çünki efir yağları müalicəvi məqsədlə istifadə olunduğu üçün bioloji nöqtələrə mütləq şəkildə tətbiq olunur. Aparatdan yoxsa əllə masajı? Əllə istifadə olunur. Aparat sadəcə, belə deyim, kardiyoqrama aparatı kimi biləklərinizə, pulslara taxılır və siz sadəcə heç bir ağrı, heç nə hiss etmədən sadəcə oturursunuz. Aparat özü aşağı tezlikli elektromagnet impulsları buraxaraq göstərir kompüterdə sizə harada problemlər var, hansı orqanlarda. Yəni, uzi etmədən, belə deyim, analiz, qan analizləri vermədən aparat sizə göstərir ki, sizin daxildə hansı, harada problemləriniz var və mən bunu 100% sizə əminliklə deyirəm. İstədiyiniz zaman hər biriniz gələ bilərsiniz və sınaya bilərsiniz. Yaxşı. Maraqlı gəldi mənə. Bir qədər skeptik yanaşdım, amma maraqlı gəldi mənə ki. Bilirəm. Əslində, anlayıram sizi. Bu normaldır. Mən özüm də skeptik yanaşırdım. Sadəcə öz üzərimdə təcrübədən keçirdikdən sonra sadəcə qaldım, vav. Necə gözəl bir... Necə ildir bu sahədəsiniz? Bu sahədə artıq 3 ilə yaxındır. Təcrübələr keçirdim, mütləq şəkildə izlədim pasiyentlərdə, özümdə baş verən dəyişiklikləri və doğrudan da, belə deyim, yaxınlarım, pasiyentlər, çoxdan məni görməyənlər, hər biri məndə o vizual olaraq həm psixosomatik tərəfdən, psixoemosional vəziyyət tərəfdən, həm dərimdə, hər şeydə bu dəyişikliyi hiss edirlər. Və hamısı deyir ki, necə baş verib, nə ilə misən sən, bizə də elə bunları. Və təbii ki, siz bunu öyrənmisiniz, hə? Bəli, bəli. Təhsilini almış, sertifikasını, bəli. Onlayn olaraq, yoxsa? Onlayn olaraq burada təhsilini almışam. Çünki Amerikada verilir onun təhsili. Ora getmək biraz çətin olduğu üçün hələ getməkəm. Və o aparatı da necə işlətmək lazımdır? Çox sadədir. Çünki mən onsuz da tibbi bildiyim üçün sadəcə yeni bəzi informasiyalardır. Və belə deyim, qalan şeylər, qalan müalicə növlərini özüm hər zaman protokolu tərtib etməyi sevirəm. Bu İstər kosmetologiyada peelinglər olsun, hər hansı bir, məsəl üçün belə başa salım, peeling gəlib, şirkətlər çox gətirir bizə peelinglər və istifadəsi ancaq, məsəl üçün, deyirlər ki, 5 dəqiqə saxlamalısınız, üzə sürtdükdən sonra yuyursunuz, dərinin rəngini açır. Mən onu praktikamda fərqli tərəflərə yönəldirəm və fərqli müalicələr edirəm ki, nəticəsi də çox gözəl olur.
Daha sonra şirket özü təəccüblənir ki, siz bunu necə belə istifadə etmişsiniz və bu nəticəni almışsınız. Yəni öz protokolumu tərtib etməyi sevirəm. Öz müalicə metodumu yaratmağı sevirəm. Yaradıcı olduğum üçün. Ona görə dediyim kimi mütləq şəkildə monitor aparatın adıdır. Hansı ki bizi daxildən diagnostika edir. Hətta belə deyim də bizə yeni gəlsə də xaricdə bu çoxdan var və belə deyim iş adamları, çox tanınmış insanlar, kosmonavtlar, yarış qabağı sportsmenlər, idmançılar istifadə edir bu aparatın köməkliyindən. Stres, tam stres aradan qalxır, sakitləşirlər və dediyim kimi hər hansı bir daxili orqanlarda gərginlik, problem varsa onları aradan qaldırır, sakitləşdirir. Və tam müalicə üçün isə bir ay ola bilər, iki ay müalicə reabilitasiya davam edə bilər. Çox gözəl. Soruşmaq istəyirdim ki, deməli, danışmışıq ona görə. Bəzən, tutalım, internetdə falan belə bir yazıya rast gəlmək olur ki, öz gündəlik istifadə etdiyiniz kremə siz istənilən sevdiyiniz efir yağı əlavə edə bilərsiniz. Amma Sinara xanım söylədi ki, qatıram mən kremlərə də. Amma nə dərəcə doğrudur ki, biz evdə öz istənilən kremə istənilən efir yağı yox, bu düzgün yanaşma deyil. Məsəl üçün, mən özüm kremlərin tərkibini bildiyim üçün və hansı efir yağını... Bir çoxlarını özünüz hazırlayırsınız ona görə. Bəli, mən özüm hazırlayıram və hansı yağı, hansı yağla qatmaq olar və ya kremin tərkibinə daxil olan komponentlər mani olmur ki, həmin yağlara. Çünki bəzən maddələr bir-birini blokluyur. Onları bir-birinə qatdıqda krem və serum çalışmır. Çünki bloklanır o maddələr birlikdə. Onu bilmədən, yəni tətbiq eləmək olmaz və... Belə deyim də, mütləq şəkildə mən, məsəl üçün, pasiyentlərimə özüm onu təyin edirəm. Evdə tövsiyə etmirəm. Heç olmasa, belə deyim də, lifehack kimi biləyin də iç hissəsinə sürtsünlər, efir yağını baxsınlar. Çünki digər markalar haqqında hipoallergen də deyə bilməyəcəm. Çünki bilmirəm onları. Ona görə də məsləhət vermək istəməzdiniz. Bəli, istəmirəm. Amma istifadə etdiyim məhsula 100%, yəni əminliklə deyə bilərəm ki, təbii ki, individuallıq hər zaman var, amma dediyim kimi, yəni 100% zəmanət verirəm. Çox gözəl. Və bir də sizə rinoplastika daha çox istifadə olunan, belə deyim də, əməliyyatsız rinoplastika haqqında istəyirəm məlumat vermək. Məsəl üçün, bir çox pasiyentlərimiz çox təəccüblənəcək sizə əslində bu yaş həddindən bağlı. Bilirəm, onu desəm, İlay xanım. Məsəl üçün, 15-16 yaşlarda hətta bilirsiniz, əməliyyat olmaz. 18 yaşa da ki, səhv etmirəm sənə mi? Necə? 18 yaşa da ki, səhv etməsi olmaz əməliyyat. Mən hətta deyərdim ki, 20-li yaşları gözləmək lazımdır. Çünki o periodda bilirsiniz də bütün skelet formalaşır, sümüklərimiz formalaşır. Məncə, daha yaxşı olar gözləmək. Sadəcə, bəzi pasiyentlər o periodu gözləmək istəmir, çox kompleks eləyirlər. Təmiz gialuron turşusu ilə əməliyyatsız rinoplastika edirəm. Yəni, və tam ziyansızdır. Mənim getdiyim bir kosmetolog var, o ümumiyyətlə o prosedurdan yan keçir və heç onun riskinə belə girmir və söyləyir ki, çox təhlükəlidir. Hüceyrələrdə də problem yaşana bilər, nə bilim, hansısa ürək açmayan görüntü ortaya çıxa bilər. Bəli, düz deyirsiniz. Düzgün şəkildə, əgər düzgün preparat və düzgün texnika ilə işləyirsinizsə, bu problemlər heç zaman olmayacaq. Ki, mən belə deyim də, təhsilimi çalışmışam kosmetologiya ilə bağlı. Rusiyada, Avropada almışam ki, o incəliklərin hamısını bilim. 10 ilə yaxındır bu sferadayam. Mən də yeni başlayanda çox belə mif var idi, qorxudurdular, problemlər yaşana bilər. Amma belə deyim də, əgər mütəxəssis anatomiyanı yaxşı bilirsə və kadavr kurslarda iştirak edibsə və düzgün preparatla keyfiyyətli bildiyimiz, yəni müəyyən marka preparatlar var ki, bilirik ki, tam təmizlənmiş gialuron turşusudur ki, heç bir problem yaratmır. İstədiyiniz anda, belə deyim, antidot mövcuddur. Məsəl üçün, sevmədiniz, bəyənmədiniz, istəmədiniz,
onu preparatı yeridirik və anında parçalanır və çıxır. Heç bir hissəcik qalmadan. Əslində, gəlurun turşusu ilə burnun formasını dəyişmək, misal üçün, aşağını biraz qaldırmaq və yaxud da bu əyriliyi düzətmək, bunu bilirdik. Bunu eşitmişim. Mən elə bildim, siz deyirsiniz ki, efir yağları ilə burnun formasını dəyişmək. Ona görə mən belə baxdım. O qədər də deyil. Yəni, artıq belə gəlb çatıbdır. Gələcəkdə hər şey olur. Kvant konsumitologiya. Olar, ola bilər. Çox sağ olun, Nari xanım. Çox maraqlıydı bugün sizinlə səhətdə olmaq. Düşünürəm ki, bizim maraqlıdır. Çox suallarımız qaldı. Çünki bizi maraqlı bir məşğuliyyətlə də vaxtımıza keçdi və qoxularla belə anladıq ki, kimin nədən xoşu gəlir, kimdə hansı hisslər oyadır. Çox təşəkkür edirik. Bəli. Növbət dəfə qonağımız olanda ətraflı söhbətlərimiz sizlə olacaq. Daha geniş sizə bunları hamısını, belə deyim, həm öz üzərinizdə, həm burada göstərərəm. Nurlan, sizi təqdim eləsin və sonunda bir şey də deyəcəm. Deyim, sonra təqdim eləyək. Ən önəmlisi bilsiniz nədir? Yəni, kimsə skeptik yanaşa bilər, efir yağına filan belə. Mənim üçün ən önəmlisi, istənilən sahədə çalışan insanların, xüsusilə insanlar ünsiyyət, qulluq filan belə, onların aurası, onların xoş olması. Onlara olan güvən, yaranan... Deyir, üzündən deyir, zəhrimar yağır deyirlərə bəzəni. Adam elə olanda, doğrudan adam o adama yaxın gələ bilmir. Amma siz çox xoş insansınız deyə, istərsəməz adam istəyir, gəlsin sizin yanınızı. Bəli, bugünkü qonağımız həkim kosmetolog. Çox sevdim hamınızı. Mansur idi. Efir yağlarından danışdıq əziz tamaşaçılar, ümid edirik ki, sizə də maraqlı idi. Hazırda qısa araya ayrılırıq, daha sonra bərabərik. Dikdamanı izləyirsiniz, əziz tamaşaçılar. Və bugün bizdə günün sualı var idi. Belə idi ki, sizinlə qəstlə konflikti girən adama necə reaksiya verərdiniz? Və çox da maraqlı cavablarımız var idi. Konfliktin səbəbini çözməyə çalışaram, gülə-gülə yola verərəm, cavaba layiq bilməyib görməzdən gələrəm və ya dərsini verərəm ki, bir də ilişməsin. Görək variantlarımız arasında nə kimi fərqlər. Valla, mən sizə heyranam. Əziz tamaşaçılar, mən sizə heyranam. Bu demək ki, sizin əsəb sisteminiz əladır, qəşəng işləyir, sakitsiz. Cavaba layiq bilməyib, görməzdən gələrəm. 35%. Ora mən də daxiləm, deyəm? Ən çox məhz, bax, bu 35%-i bu variantda səs verdiniz, ha? Bravo, təsəvvür edirsən. Yaxşı. Nə bilim, deyirsən, əsəbləri yerindədir. İkinci yerdə mənim adamlarımdır. Dərsini verərəm ki, bir də ilişməsin. Görək, üçüncü yerdə kimin adamlarıdır. Gəlin, görək, Luba. Sorğunu keçirdim və bizim şəhər sakinlərimiz necə cavab veriblər? Baxaq. Sizlə qəsdən konfliktə girən insana cavab necə olmalıdır? Bu maraqlı sualla Bakı sakinlərinə yaxınlaşaq. Qəsdən konfliktə girən insanla ümumiyyətlə heç söhbət elənləsi deyil. Çünki elə insanlar öz fikirlərindən olaraq çatdıra bilməyən insanlardır. Elə insanların səviyyəsini düşmək məncə heç önəm daşımır. Də onu mən başa düşərəmsə, təbii ki, mən onu yola verəcəm. Mən daha çox sakit qalmaram, əsəbləşib cavab qaytarırım. Ağıllı adam üçün susmaq. Çox vaxt mən fikir vermirəm ya boş verirəm, yəni fikir bildirməməyə çalışıram. Yəqin ilk dəfə xəbərdarlıq eləyirəm, ya izah eləməyə çalışıram. Gördüm, başa düşmür, yola verirəm gedər. Əgər qəsdəndirsə, əlbəttə. Çalışmaq lazımdır ki, ümumiyyətlə, elə insanlardan uzaq olmağa. Əgər görürsən, şərait yaratmaq lazımdır ki, o insan dəfələrlə sənin ünsiyyətdə olsun və konfliktdə nəsə bir yer olsun. Yola verirəm, yəni uzaqlaşdırıram özümdən. Başımı yormuram baş-başına. Mənə daha ağır söz deyilibsə, ona uyğun sonradan cavab verirəm, düşünüb. Yəni, momentində əsəbləşib istəyən demək istəmirəm ki, ona da ağır sözlər deməyim də, sonradan fikirləşib, bəşə cavab verirəm, amma belə daha çox sakit olmaq seçərəm. Konfliktə gələn insana çalışasan ki, yola verəsən də. Özümü onun səviyyəsinə salmaram, çünki insan əgər özünü onun səviyyəsinə salırsa, deməli, ona məğlub olmuş olur, onu sevindirmiş olur. Ona görə özümü onun səviyyəsinə salmaram, sakit bir tərzdə, yəni yola vermiş olaram. Yeri gələndə, hansısa bir zaman açılanda, sakitliyə olanda etdiyi səhv ona başa salmış olaram və 1-0 qabaqda olmuş olaram. Biz
təşəkkür edirik Bakının sakinlərinə ki, onlar belə aktiv olaraq iştirak elədilər Lübanın sorğusunda. Lübaya da təşəkkürümüzü bildiririk. Və beləliklə, keçirik növbəti qonağımıza. Bugün bizim xüsusi qonağımız var, qızlar. Bugün elə bir adamı dəvət etmişik ki, bugün onun günüdür. Bugün onun doğum günüdür. Bizdə 71 yaşı tamam olur. Və o öz doğum günü bizimlə qeyd edir. Bəli, belə bir gündə bizə vaxt ayırıb. Vallahi, mən təsəvvür edirəm, adamın ad günü olanda, özü də belə tanımış adam olanda, səhər tezdəndən zənglər, mesajlar, cavab vermək hamı. Buna baxmayaraq, bizim verilişimizə gəlib özü nəzərə alsaq ki, bəzən televiziya kanallarını tənqid edir. Amma bizim qonağımızı bəli, şərəf verib. Söhbət kimdən gedir? Yazıçı, jurnalist, millət vəkili. Agil Abbasın bugün 71 yaşı tamam olur və səbəbkar bugün bizim qonağımızdır. Xoş gəlmişsiniz. Təbrik edirik sizi. Təşəkkür edirik. Xoş gəlmişsiniz, təbrik edirik. 71 deyin, göz dəyər. Maşallah deyək onda burada, yox. Zarafa deyirik. Hə, təbii ki, amma doğrudan da çox yaxşı. Gümrahsız görünürsünüz, həmişə də belə olasınız. Arzu edirik ki, sizin ömrünüz uzun və sağlam şəkildə olsun. Dərdsiz şəkildə, dərd məsələsinə şiirinizə qayıdacaq söhbət əsnasında. Hələlik isə sadəcə sual vermək istəyirik ki, müsahibələrinizin birində, bəlkə də bəzilərində demişdiniz ki, ad gününüzü elə də sevmirsiniz. Düzdür, var belə insanlar. Keçirməyi sevmirəm. Niyə adam ad gününü sevməz? Keçirməyi sevmirsiniz, təntənəli olaraq. Niyə? Səbəbi nədir deyin də? Doğulmuşuq da. Bir povesində vardı ki, evdə 8 uşaqdılar. Kim havaq doğur, heç atasını azda bilmirdi. Amma bunu bilirdilər. Çünki 1 aprel olduğuna görə məni bilirdilər də. Yəni, o birazdır. Bunu bilirdilər. Amma ad günü keçirməyə xoşlamaz. Çünki nə Məhəmməd Peyğəmbərin nəslindədir. Nə də Eynişteynin. Yəni, böyük bir nəsildən, böyük bir dəldir ki, özün ad günü keçirsin ki, mən də gəlmişəm. Yaxşı eləm səndən. Böyük iş görmüşsən. Hər kəs özünə görə bir şəxsiyyətdir. Yox, söhbət. Mən görürsün, hansı şəxsiyyətlərin adını çəkdir. Yoxsa, Alcəvəddə Buxalti, Qalqosədə işləyən Məhəmməd Abbasov başqa. Siz yer gəmişkən Alcəvəddə anadan doğmuşsunuz. Sonra 2 yaşınızda köçmüşsünüz. Alcəvəddinin Bayat kəndində doğmuşam. Oranın Kolanı oymağında, yəni Bayat 4-5 kətdən ibarətdir. Kolanıya. Onun sinifə, onun nə idi? Onun yaşıma keçəndə atam qərara gəldi, atam imkanlı adam idi. Kətdə işıq yox, heç nə yox, filan yox. Ağzəbədiyə köçək, yoxsa Ağdama köçək. 10 yaşınızda, onda Wikipediyanı düzəltmək lazımdır. Orada 2 yaş yazdım. Orada 2 yaya qeyd olur. Nəsə düzəltdimirəm, heç marağındadır. Deməli, Ağzəbədiyə köçək, yoxsa Ağdama köçək. Ağdam inkişaf eləmiş bir rayonudur. Ağdam dövlət dram teatrı, 4 dənə texnikum, 10 dənə orta məktəb, rus məktəbi, 3 dənə kino teatrı, hər rayonda biri olardı, Ağdamda 3-ü var idi. 2 uşaq musiqi məktəbi, muğam məktəbi və s. və ilaxır. Ağdam inkişaf eləmiş, amma da gözəl bir şəhər idi. Ona görə, indi Ağcabəd də gözəlləşib, sözüm onda yox. Amma ona görə də atam Ağdamı seçdi. Amma valideynləriniz Ağdamlı... Atam dedim, Bayatdandı. Anam da bizim kətdən təxminən kilometr aralı evi oğlu kəndindəndir, o hamı Ağdamın kəndidir. Anam tərəf gücdə olub, atam aparıb. Kim birinci təbrik elədi sizi ilk olaraq? İlk olaraq məni bir gün səhər-səhər Bakı Dövlət Universitetinin, oxuduğum, bitirdiyim universitetinin rektoru Elçin Babayev təbrik elədi. Birinci o təbrik elədi. Yəni, elə durmuşdum təzirizə, gördüm zəngəli. Amma başlamamış sənə bir söz deyim. Mən də xoş gəlmişəm. Niyə? Səhər-səhər Bəhram Bağırzadənin müsahibəsinə qulaq azdı. İctimai televiziyada. Çox gözəl adama enerji verən bir müsahibə idi. Ona görə dostuma təşəkkür edirəm ki, gülümsənin. Yəni, maraqlı bir müsahibə idi. Yəni, adamlara həmişə müsbət enerji verib, bir gün səhər-səhərdə o enerjidən maa da pay gəlir. Nə yaxşı, həmişə pay gəlsin sizə, müsbət enerjidən bu həyatınız. Sənin anan da qəşəng idi münəvvər. Münəvvər. Bir ara, bir küçə, bir yerdə işləmişik. Dünən elə biz bir yerdə olanda, dedim və Sagir müəllim qonağımız olacaq, mənə söylədi ki, çoxlu-çoxlu salamlarımı göndər.
Her zaman sizi çok güzel sözlerle hatırlayır. Her zaman sizin hakkınızda çok çok diyor ki ele zarafatçı oğlan dedi. Kamil'e. Sağ olun, sağ olsun. Agil müəllim, ümumiyyətlə uşaqlıqda öz 70'li yaşlarınızı necə təsəvvür edirdiniz? Xəyallarınız tez-tez mi gerçəkləşdi? Birinci heç vaxt təsəvvür eləməmişəm, mənim 70 yaşım olacaq. Çünki heç o haqqından fikirləşməmişəm, onu gəlib çatmışam. Xəyallarımın demək olar ki, hamısı gerçəkləşir. Nə gözəl. Gerçəkləşməyən qalbiyyəm. Arzularım, Nietzsche deyir ki, adam ona görə özünü öldürmür ki, yaşamaqdan doyur. Adam ona görə özünü öldürür ki, arzu eləməkdən doyur. Bilirsən, arzun varsa yaşayasın, arzun varsa sənə həyat verəcək, arzun varsa sənə enerji verəcək. Demək olar ki, yəni, biraz şablon çıxmasın, ən böyük arzum Şuşanı görməkdir, Ağdamı görməkdir, Qarabağı görməkdir. Yəni, torpağımızın azad olunmasıdır. Şükürlər olsun ki, bunu hamımız gördük. İndi elə ürəyim istəyən kimi oturum başına gedirəm. Ya Şuşaya, ya Ağdama, ya Əsgərənə gedirəm. Yəni ki, bundan böyük xoşbəxtlik, böyük arzu yoxdur. İndi, O demək deyil ki, arzum qutardı. Amma bundan böyük arzum yoxdur. Hətta mən televiziyada demişdim ki, kim Şuşanı görəcəyinə inanmırsa, geçsin 2 metr kəndir alsın, özün alsın. Yəni, o inamla yaşamaq lazım. Bütün yazılarımda, romanlarımda, povestlərimdə, köşə yazılarımda, hekayələrimdə hamısı insanlarda inam yaratmaq. Geri qayıdacağına inandırmaq olur. Nə gözəl. Bütün 40 ildir mən bunlarla məşğul. Amma həmin o siyahı davam edə bilər də. Misal üçün, siz Şuşanı Ağdamı görmüşsünüz, amma inşallah tam tikilən, yenidən qurulan Ağdamı da görmüşsünüz. Allah qoysa, təbii ki, Dövlət bəyin ölüsü də gözəldir. Mən gedmişəm, Ağdamın xarabalı da mənim üçün gözəldir. Mən bizə şey deyim sizə, ilk dəfə Ağdama girəndə, həyətimizə girəndə, mən uşaq vaxtamı torpaq yiyir, mən deyimişəm. Mən deyimişəm. Yandırıflar, dağıdır, heç nə yoxdur da həyətdə. Bir kilas ağzı qalmışdı, onu danışaram o arzı. Əlim attım, yerdən bir ovuz sorpaq götürdüm və yedim. Belə əməl var. Yedim, gördüm ki, elə uşaq vaxtı yediyim torpaq, dadı qaşmıyır. Yəni, evimi yandıra bilərsən, şəhərimi dağıda bilərsən, ağaçlarımı kəsə bilərsən, qəbirlərimi də dağıda bilərsən, amma torpağımın dadını qaçırda bilməlisən. Bu, mənə ən böyük təsəllib olur ki, torpağımızın dadı qaçırda bilməyir mənə. Bu, mənə təsəlli edir. Agil müəllim, istər işğaldan əvvəl, istər indiki illərdə siz Qarabağ haqqında ən çox danışanlardan, ən çox deyənlərdən, ən çox qəlbi alovlanan, yananlardan biriydiniz. Şükürlər olsun ki, yəni bizim üçün, nə bilim, xəyal görünən günlər artıq reallıqdır. Yəni, vətəndaşlarımız köçürülür, verilişimizə nümayəndələri dəvət edirik ki, gəlib söylüyürlər ki, sıra-sıra, yavaş-yavaş evlər tikilir, məktəblər salınır, baxçalar. Yəni, həyat yenidən geri qayıdır və insanlarımız öz torpaqlarına da qayıdırlar. Siz imkanınız olduqca tez-tez mi baş çəkirsiniz? Bəli. Neçə dəfə? Təxminən bir ayda getmirəm. Amma ayda 2 dəfə, bəzən 3 dəfə gedirəm. Ayda bəzən 3 dəfə gedirsiniz? Ya, gedirəm. Özdə gedirəm, düz adam şəhərinin özünə gedirəm. Hətta ailəmi də aparıram, sonra dəvələrimi də aparmışam. Hər il bugünkü gün, 3 ildir, mənim ad günümü real televiziyası ilə Ağdamda həyətimizdə keçirmiş. Hər il. Amma bu il bura gəldim. Bu il bura gəldiniz. Yəni, gedirəm həyətimizdə, bacamızda. Yəni, belə də şəhər dağılıb, amma dedim də torbamız daşıyıb aparmıyorlar ki. Yəni, ondan da gözəl tikilir bu dəqiqə, tikiləcəkdir. Ağdam 100 minlik şəhər nəzərdə tuturum. Amma inanam ki, 100 minlik keçəcək Ağdam. Orada universitetlər açılandan sonra, filandan sonra keçəcək Ağdam böyük. Ağdam işğaldan əvvəl 60 min Ağdamda ahali yaşayırdı. İndi Ağdamın həmən ahalisi 80 min olub, yəni. Çıxandan sonra artım var. Ağdam işğal olunanda rayonun əhalisi 160 min idi. İndi 210 mindir. 50 min artıb. Bu, 30 ildə adamın əhalisi. O cümlədən şəhər əhalisidir artıq. Şəhər gözəlləşir, şəhər abaddaşır, şəhərin bütün mədəni ocaqları, mədəni abidələri yenidən bərpa olunur. Bunu görürük də, bunu eşidirik də və qürurla bütün bu hadisələri gözləyirik. Bəs sizin
Ağ damla bağlı. Nə kimi arzunuz var? Mən söyləyirsiniz. Məsələn, mən deyim də. Onu da istəyirəm. Mən həmişə özümlə kitab gətirəcəydim. Yadımdan çıxdı. Mənim yazılarımda həmişə istəyirəm ki, Qarabağın, Ağdamın kolorifini. Çünki insanlar unudur. Ağdamdan sonra doğulublar. Doğrudur. Ağdamı görmüflər. O, həmən o kişiləri, Allah verdi bağırı görmüflər. Fred Asifləri görmüflər. Nə bilim, Şirin Mirzəyevləri görmüflər. O kolorit. Həm də Ağdamın dəlisini görmüflər. Nə bilim, Axmağın görmüflər. Onların da öz koloriti var. Əlbəttə. Mən ona görə bunları yazıram ki, nəsil unutmasın, nəsil qayıtsın. İndi dediniz, mənim son bir povestim var. Deməli, tut arağı, donuz kebabı və aşotun məktubu. Belə bir povest yazmışam. Orada belə bir yer var. Yəni, özüm də varam. Düzdə aqil yazmamışam, ax saçlı yazmışam povesti. Ax saçlı. Dostu ilə şəhəri gəzir, tikilən şəhəri. Deyir ki, bax, sənin oxuduğun məktəbi gör, nə gözəl tikiblər. Gör, bu bilər nəyə gözəl tikiblər. Ağdam daha gözəl olacaq. Deyir, dostu deyir ki, Ağdam ilsən, bu Ağdam olacaq. Mənə, bax, mən bunu sizə deyirəm, mənim üçün. Deyir ki, ha sanki, ha nə vaxtsa, Ağdamda kino teatrın qabağında oğlanlar qüzdə dalaşıb, bıçaqlaşanda Ağdam olacaq. Mənim üçün Ağdam belədir. Yəni, o xarakter, o kolorit yerinə qaydandan sonra Ağdam olacaq. Yəni, bina Ağdamı Ağdam eləmir. Nə qədər mədəniyyət evi tikərsən tik, nə qədər məktəb tikirsən tik. Ağdamı ağdamlar eləyir, oh, insanlar eləyir. Məsələn, bu, geçsəz ağdama görəsiniz. İnsan yoxdur, o qədər söyüqdür ki. Çünki insan nəfəsi yoxdur. İnsan nəfəsi deyəndən sonra ağdam ağdam olacaq. Danışdığınızda bir məqam oldu ki, mənim növbəti sualımda həmin o əks olunacaq, amma qısa aradan sonra. Olsun, dana. Qaydar. Sözümüzü al, gəlir, söyləyəm. Bizim bugün çox maraqlı bir qonağımız var. Özdə səbəbkardır, ad günüdür. Demirik neçə yaşı tamam olur. Əvvəl dedi ki, demin. Amma artıq səhər tezdəndən nəvələri onu təbrik ediblər. Allah saxlasın. Və təbii ki, həmkarlar da, dostlar, tanışlar. Çünki elə bir insandır ki, çevrəsi də böyüdü və hörmət edirlər. Onun sözünə qulaq asırlar, tənqidi fikirlərini dinləyirlər. Yazıcı, jurnalist, millət vəkili Aqil Məlumov bizim qonağımızdır. Və sizə indi bir sualım olacaq. Bilmirəm, reaksiyanız necə olacaq bu suala? Çünki bu sualın cavabı həqiqətən doğrudan mənə maraqlıdır. Bəzi məqamları bilmirəm, ona görə mənə maraqlı gəlir. Özə siz bayaq bir şey danışdınız. Orada bir məqam var idi ki, toqquşur. Ona görə daha çox indi o sualı vermək istədim sizə. Deməli, səhv etmirəmsə, 1971-ci ildə Evləri Köndələn Yar adlı povestiniz yazmışsınız. Evləri Köndələn Yar, belə bir povesti yazmışsınız. Bəli, özdə ki, Bəxtiyar mənim Vahabzadənin dərsində olub, elə mi? Bəxtiyar Vahabzadənin dərsində. Pəncər açıq idi. Bəxtiyar müəllim gözəl müəllimidir, maraqlı da leksiya deyirdi. Sovet ədəbiyyatı deyirdi, heç vaxt sovet ədəbiyyatı demədi bizə. Deyir, o kitabda yazılır, gedin oxuyun. Bizə 20-ci ildən əvvəlki, Əli Bəy Hüseyinzadə, nə bilim, Əhməd Bəy Ağayev, Haqferdiyev, ondan əvvəlki, Üzeyr Hacıbəy, o dövrü danışırdı ki, o birləri kitabda yazılırsa, gedin oxuyun. Maralı dərsi, mən də oturmuşdum, mühazirədə ömrü boyu yazmamışam. Qabamda mühazirə dəftəri vardı, Qəfil Küsədən bir Baksevetdə o vaxt, universitet orada yerləşdi, Ədəbiyyat Fakültəsi. Gördüm, bir maşın keçdi, orada sona övürlər oxur, səs gəldi də. Qədirin səsi. Başladım yazısı. Bir iki şuara sona ölürlər. Bir də növbəti dərsdə açdım ki, yazmışam. Dedim, bu niyə belə oxur və o dərsdə, Bəxtəmrəm dərslərində başladım onu yazmağa. Cızma qara elədiniz. Sonra da hazır olanda Bəxtər müəllim verdim oxudu, xoşuna gəldi. Bəyəndi. Xoşuna gəldi. Və çap elətdirmək istədi. Yox, istədi. Apardım Ulduz jurnalına Bəxtər müəllim göndərdi. Orada rəhmətli Əhməd Cəmil idi. Həmən əsrdə bıçaqlaşma var da, Qədirin bir böyrəyini vurub çıxardırlar. Bəli, bayaq siz dediyiniz məsələ var, dediniz ki, Ağdamlı budur. O rəngəli olmalıdır. Məsələ, dedilər ki, Komsomola bu zid. Dedilər ki, bəs bu
gazete jurnalda, komsomol jurnalda. Adam adam bıçaklayabilmez. Her gün Bakı'da 100 tane bıçaklama olur ama olmaz. Çap elemediler. Çap elemediler. Uzun kaldı. Attım kenara. Sonra 81'de çap. Dersen 81'de çap elədi. 81'de çap elədi. Onu Anar müəllim çap elədi. Hətta Bəxtər müəllimdən sonra Anar müəllimlə siz rastlaşmışdınız hardasa? Anar müəllimlə bir də qonşuyduq. Öz dayı çadımı da bilmirdi. Dedi ki, qonşu yazı verirsən, dedim hə. Dedi ki, gətir görüm nə yazmışsan. Mən apardım, povesti verdim. Sonra küçədə rastlaşdım. Mən həmişə görəndə yan qaçırdım da. Tanıdım. Dedi, povesti verdim Uldur jurnalına. Xoşuma gəldi, ged Uldur jurnalına. Uldur jurnalı da o vaxt. Ha da, 80 bin tirajla çıxdı. Getdim Uldur jurnalına və dedilər ki, deməli, şöbə midir, adını çəkmirəm, rəhmətə gedir. Dedi ki, nə mənasız bu povestdə bu. Gətir hekayəni çap eləyək də, sən povest sənin nənə lazımdır. O vaxtda povesti 4-5 adam yaza bilərdi. Biz mənim uşaq yaza bilmədik. Neyse, dedim ya, deyirəm, povesti götürdüm. Sonra bir üstündən bir ay keçmişdi falan. Yine küçədə gördü, ana mənim gəlir, mən qaçanda dedi, çağırdı. Dedi, getdin, dedim, hə. Nə oldu, dedim, bəs orada tanınmış da bir yazıcıydı. Belə bana dedi ki, bu nə mənasız povesti. Dedi, o kim, dedim, filan kəs. Dedi, o kimdi, bir də dedi, bu da tanıyırıq həmən adam, onu həmişə müdafiə eləmişdi. Dedim ki, mən tərcüməndim ki, nətər yana? Daha heç nə demədim. Yəni, mən deyəndən sonra o kimdir də, anardan sonra o deyir ki, bəyənmirəm. Bir də gördüm, zəng elədilər ki, gəl, povestini çap eləyirik. Təzdən zəng eləyib, onar müəllim nə deyib, nə deyib, söyüb, söyüb, anar müəllim düzdür, tərbiyyəl adamdır. 10 ildən sonra çap olunub. Çap olunub. İndi mən suala gəlirəm. Özdə təxminən 50 min məktub aldım onda. O povestə görə. Paşta ilə da söyürdü mənə. 80 məktub gətirirdi o povestə görə oxuculardan. Diqqəti cəlb elədi. Bu 10 ildən sonra deməli 81-ci ildə çap olundu. Amma 82-ci ildə, bir ildən sonra televiziya ekranlarına eyni adlı komediya janrında olan tamaşa çıxdı. Anar müəllimin ana. Və onun senarisi Anar müəllim adı. O təniz ayrı-ayrı şeylərdir. Hə, bax, onu soruşun, necə ola bilər ki, eyni adlı? Drama, komediya, amma adlar eyni. İndi orada da evləri köndələn, evlərin köndələn olmağa məsələsi var. Həm də mahnının təsiri ola bilər. Yəni ki, Anar müəllim məndən götürməyib ki, Yox, mən demirəm götürüb, sadəcə maraqlı bir faktor. Onlar da, yəni ki, o da elə bir ad seçib, burada bir qeyradi bir şey yoxdur. Həm tamaşada evlər köndələndilər, həm də Anar müəllim Qədir Rüstəmovu sevir. Hətta, deyək, gün keçdi də Qədirin səsi var. Çayxanada oturub çay içir, o memar oğlan gələn qızdan. Orada da görsən, Qədirin səsi gəlir. Yəni, Qədiri sevir, hətta Qədiri filmə çəkib. Bilirsiniz, Zeyr Azbeyan filmini çəkib. Görünür oradan ona mahnının sözləri. Ona da təsir eləmişdir. Təsir edib. Aqil müəllim, sosial məsələlər mövzusunda heç kim üçün sir deyil ki, bir çox millət vəkillərindən çox fəalsız, çox aktivsiz, daha açıq sözlüsünüz. Yəni, bunu hamımız çox yaxşı bilirik. Hal-hazırda sizə görə ən aktual mövzu hansıdır ki, istəyərdiniz ki, o mövzu gündəm olsun? Üç mövzu var aktual. Biri boşanma hadisələri. Yəni, bir ildə evlənənlərin 40-45, hətta 50% boşanır statistika baxanır. Bu nə deməkdir? Bu nə hərəkatdır? Bu nədir? İndi bunun müxtəlif səbəbləri var. Onu oturub saymaq da istəmirəm. Müxtəlif səbəbləri var. Sosial səbəbi var. Nə bilim, evsizlik var, işsizlik var. Amma nətər qədər evlənmirsən. Ona görə insanlar nişanlı olurlar ki, bir-birini tanısınlar. Məsələn, adətən məsləhətlə evlənənlər tez boşalır. Tez boşalır. Amma sevib evlənən, heç vaxt inanmıram boşana. Amma məsləhət filankəsin qızıdır, sən filankəs. Mən bunun dədəsi, bunun xalası. Ona görə bu ən böyük problemdir. Bu Azərbaycanda mən sizə bir qəribə şey danışam. Özdə bizdə bizdə, lab nişanlı vaxtı nişanı qaytaranda o nəsillər düşmən dönənə qədər. Ya boşanırlar, boşanandan sonra da düşməndilər. Bu nə
boşalmışam da ben daha niye düşmen olsun? Gidip öldürürler birbirini her neyle. Bir defa İsveçre'de bir Türk dostum var, Vural Baydan. O beni hanımla İsveçre'ye davet etmişti. Neyse gittik. Gitti, bu da arvadından boşanıp, arvadı Alman olup, ondan da uşağı var. Sonra bir Türk kızıyla evlendi. Gezdirir, ora bura parır bizi. Bir gün dedi ki, biz o Alman arvadı buna zengi elif deyip ki, eşittim konakların gelip Azerbaycan'dan. Onları getir, onlara bir sıfır aç. Medeniyet budur. Yani boşandığı evin konağı gelip, onun konağını evine davet eledi. Gittik de süfrede açtı falan denedi. Ve bir de bir zarafat edeyim. Demeli gedirik, hanımım Vural Bey'den soruştu ki, hanımın Türkçe bilir, biz onunla ne danışacağız, biz Almanca bilmiyoruz falan. Dedi, yok yok yok. Ya da hanımın Türkçe hiç ne bilmiyor. Çaştık kaldık. Dedi ki, benim hanımım neçə il adamın yanında yaşıyor Iğdır'da. Biz de Türkçe bilmiyoruz. Biz de hamı Azerbaycanca bilirik. Iğdır'da hamı doğrudan bizim için de. O kadar güldük ki. Yani böyle budur. Sonra təhsil meselesidir. Böyük problemdir təhsil meselesi. Bir de mədəniyyət. Gənclərin mədəniyyəti. İndi Allah şu yeni bir gənclər yaranır. İstedadlı gənclər var. Həm elmi təhsil meselesinde, həm yaradıcı gənclər var. Ama daha çok olmasını istiyorum. Daha çok olmasını istiyorum. Ben hemşire gençliğe destek olmuşum. Hatta beni söyleyen gençliğe de destek olmuşum. Onun algısıyla yaranmamıştım karışına öyle. Ne kadar aleyhime yazsan yaz yaz. Niye? Ama, ne yazdılar? Ne istediler sizden? Ne yazdılar ki? Adeten troller var da. Üç yıl troll var da. Üç yıl. Üç yıl. Bir şerefsatör üç yıl. Ne bileyim ne salam var. Biri böyle salam, biri böyle ele bile arasın. Şimdi bir muhalefetin trolları var, bir iktidarın trolları var, bir de ikisinin arasında avara trolları var. En tehlikeli sansıdır. En tehlikeli avaralar. Üçüncü. Avara. Yani bu niye deputattı, bu niye beledi. Bir meşhur film var, Rus filmi. Deyir ki, kadınla generaldı, deyir senlerin generaldı. Ya pahalı öyle bir kadın. Ben ona gidende o leytinandı. O leytinandıydı. Bildiniz mi? Şimdi benim hanım da diyor ki ben o, bana gelende benim evim de yok. Hansa bir gazette, jurnalda iç, bu, emektaş diyor. Yani ki onun ne dağılı var ki? 10 yıl evsiz yaşamış. 10 yıl ben Mehmet Aslan'ın evinde yaşamış. Diyor ki böyle bir zarafat edelim. Mehmet Aslan vardır rahmeti. Mehmet Aslan'a toydan sonra diyor ki bəs gezilerini konak çağırırlar. Bəs Agil'i konak çağırmışsa, Mehmet Raza gayet ki, Agil bizden gidişi konak çağırır. Gelip gidin sonrasın. Yani bir yerde yaşamış. Ama birbirimizi başa düşmüş. Onundan sonra evim oldum ben. Yani. Sonunda da benim evim de öldü. Sovyet hükümetinin o kadar ahmak kanunları vardı ki. Mesela ben Bakı'da ev alabilmezdim. Pulumdan da hep kadağanım. Sonra kooperatif yetiştirmek için mevcut nesil yaşadığım yerde neçe metre olmalıydı. Kvadrat metre olmalıydı. Yoktu. Ona göre hatta titirdiğim kooperatif evi de ben medal azından da titirmiştim. Yani böyleydi. Yani Sovyet hükümetinin yaş cihetler de vardı. Çok ahmak sefet cihetler de vardı. Sovet hükümeti demişken o dövre gittiği de o ilki illeri hatırladık da size özünüzle bağlı bizim bilmediğimiz, yani özünüz özünüzle tek kalanda oturduğunda gurur veren anlar hansılardı? Böyle oturursunuz, bakırsınız, düşünürsünüz, gençliği illeri, o keçmekeşli yollar, dediğiniz bütün bu çetinlikler, onda, ve o yollardan keçmek. Bilirsiniz, ben yazıcıyım. Benim için en hoş dadığım şey yazdığını okumaktır, okusunlar. Çok ideoloji vardı Sovet hükümeti vaktinde. Yani kitap 100 bin tirajdan çıkılırdı. Çıkırdı. Bir haftadan sonra kitap mağazasına tapmazdı lan. Satılırdı. Yani mesela der ki benim birinci kitabım 9 bin tirajdan çıkmıştı. Bir haftadan sonra ben özüm tapıp alabilmedim onu. Ya ikincisi çıkmıştı 20 bin tirajdan, o da el oldu. Ya o başka şair veya yazının. İnsanlar okuyordu. Ve hamının evinde kitap refi vardı. Piyano vardı.
hamı şanımız aparırdı, musiqi məktəbinə də qoyurdu. Evində. Hakim bəy, çünki internet yox idi. İndi internet başı qatır. İnternet nə qarır? Başı qatır. Yəni də, mən başımı qata bilmir. Hərdən bir yarım saat özüm yoxam internetdə. Yəni nə deyil o profillər? Sosial şəbəkələrdə. Hə, yox, özüm yoxam, amma xanımım istifadə edir. Hərdən onun açıb baxıram ki, onun yazında sosial şəbəkə nə deyil onun? Poçtunda nə var, yəni yoxdur şəhərlərdə. Hərdən onu açıb baxıram. Bəzən amma, like işarəsində qoyursunuz, qoyuram, bəzən xoşuma gələnlərə. Xoşuma. Amma ikimizin də fikrimiz üstə düşdüyünə görə. Bizim xanımlarımız. Bütün məsələlərdə iradə xanım üstə düşdüyünə görə o mənə istənmir ki, yəni və bəzən bilmirəm başım çıxmır. Bir də görsən əlimi vururam ki, bəzən dostluq gedir. Bu deyir mənə o zaman dostluq gedir. Deyir, vallahi bilmədim. Hara əlim deyib. Yəni başım çıxmır. Çox maraqlıdır. Belə. Bayaq dedim biri deyim, ben Ağdam'a gedəndə xanımla getirmişəm. Həyətimizdə bir dənə ağaç qalmayıb, vəhşi nar bitir, bir də əncir ağacı bitir. Zeytun ağacı da bilsə adam cənnətdir. Çünki cənnətdə üç ağac var, zeytun, əncir, bir də nar bitir. Ağdam'da bunun üçün ikisi vəhşicəsinə bitir. Hara doğru ilə bütün ağaçları falan var, onun yerindən əncir və nar bitir. Bizim həyətdə də mən uşaq vaxtı təzə köçəndə boş həyət idi. Gedib oradan buradan, kətdən kəsəkdən nəsə gətirib əkirdim. Bir gilas ağacı əymişdim. 10 metr hündürlüyü vardı ağacın. Gilasın yuxarıları quşların idi. Pazardan o tərəfi qonşuların idi. Biraz da bizim olurdu. Böyük, çox qara gilas idi. Gedəndə gördüm ki, hamısını kəsdilər, gilas ağacı durur. Elə olduğu kimi durur. Məhətdə qaldı ki, valla, bunu niyə kəsməyiblər? Çox belə çaşdırdı məni. Gilası qucaqladım, öptüm də. Sonra üstündən 5-6 ay keçmişdi, yenə xanımla yenə getdik. Getdik, gördüm ki, gilas ağacı quruyub, aşıb hasarın üstünə, yarımçı hasarın üstünə. Çox pis oldum, həddindən artıq pis oldum. Elə bil ki, özüm yıxılmışam, özüm qurumuşam. Onda xanımım gözəl bir söz dedi. Dedi ki, niyə belə şey olursan, pərişan olursan. Bu gilas ağacı 30 il bu həyəti qoruyub. Sonra gördü ki, evin sahibi gəlib, dedi, tam mən işimi bitirdim. İndi öz evini qoru. 30 il bu qoruyub. Ondan sonra özümə bir təsəllü oldu, təskinlik oldu. Aqil müəllim, yer gəlmişkən, rayonlarda, mən də bir rayon balası olduğu kimi ona görə deyirəm. Mən Şəmkirdə böyümüşəm, atam Qazaqlıdır, anam Şəmkir, Tovuz. Və rayonlarda mənə elə gəlir ki, yağan dolu... Çox fərqli olur. Dolu da, dolu deyim sizə, iri-iri. Mən Bakıda o dolunu görməmişəm. Və dolu da sanki sizin həyatınızda... Məsələn, uşaq vaxtı dolu yağanda, dolunu daşdaşırdıq ya da... Konfet kimi ağzımıza qoyub, sorurduq doğumunu, ləzzət eləyirdi, elə bil ki, karamel. Bəli, buz parçalı. Buz parçalı, ləzzət eləyirdi. Özəq evdən çıxırdılar ki, eləmində boğazınıza ziyan. Ziyan dönəmin. Dolu yağanda evə girmirdi, təpəmizə vursa da, dururduq doğumunun altında, əlimizi elə tuturduq, ləzzət eləyirdi. Baxırdıq. Geri gəlmişkən, doğumunun ikinci səsi olacaq? Doğumunun ikinci səsi hazırdı, dönənləri Dolu filminin, birinci filminin. Rejissoru Elxan Cəfərovla, operator Nadir Mehdiyevlə, prodüseri Nadir Əliyevlə bir yerdə elə dünənləri elə bir yerdə oturub sonuncu dəfə senarini müzakirə eləmişik. Dünən bir yerdə oturub müzakirə eləmişik və təbii ki, hazırdır. Film olacaq. Ha, film olacaq, tad dolu olmayacaq. Adın qoyduq 44. Nə gözəl. 44. 44 qoyduq, o birinci doludan ora müəyyən adamlar bu müharibədə iştirak edirlər. Personajlar edirlər ki. Var da, məsələn, indi senarini danışmaq istəmirəm. Düzəlir. Hətta bir yer var, komandir vuruşur təzən axı. Öz oğulda Lələtəpədə ölüb sonra. Gəlib indi çakiş deyir, o hərbi sənin qabandı. Müharibə başlayanda silahını götürür, beş atlanır, bir yerdə əsgərlərə qoşulur, gedir, vuruşur. Bir dənə də obraz var, qartal. Bir iki doğulandı. 20 yaşında bir oğulandı. Bunlar da həmişə deyək ki, səni şuş yaparacaq, bu deyir, səni şuş yaparacaq, mübahisə edirlər.
Gedirlər daş altında, mina miyot düşür. İkisi de yaralanır. O qartal ağır yaralanır. Bu istir onun yarasını sağlamağa. Bir de görür ki, bir tərəfdən drakon çıxdı, bir tərəfdən pələng. Çaşır belə. Deyir, bolu, bəs siz ölməmişdiniz. Deyir, komandir, şəhidlər ölmürlər. Bütün batalyonumuzla biz de vuruşuruq. Yani bu müharibədə bizim şəhidlər de vuruşurdular. Mənim o beynimdə bu cəmlər. Yani indi belə bir bir de dersen kanalda dedim. Bir səfət cəhədi var televiziyaların. Deməli başı kanallarını çəkəndə kəsirlər. Niyə kəsirlər? Yox, bizdə çəkə bilmirsiniz. Ya ümumiyyətlə deyirəm. Problem deyil. Dedim. Dedi ki film hazırdı. Dedim ki Drakonun Rıza Rızayev oynayıbdı. Rejissor özü falan o oynayıbdı Drakonu. İndi Rıza Rızayev hər hansı bir səbəbdən, bir dava səbəbindən həbsdədir. Dedim ki, gözləyirəm Drakon həbsdən çıxsın, sonra filmi başlayaq çəkək ki, gəlsin öz rolunu oynasın. Öz oynasın. İnşallah da çıxar, az qalıb, çıxar. Uğurlar komandanıza. Ha, indi belə, maraqlı. Elxan müəllimə. Elxan bir iki adamın xətrinə dəymişdi və yenə sözünüzə dururam. Bir məşhur rejissor kimsə deyir ki, Aqil Abbas deyir ki, mənim filmimi o çəkə bilməz senaryomu. Mənə zəng elədi, girə elədi ki, bu nə, o da gözəl rejissordur, amma mənim onun profili başqadır. Dedim ki, dedi bəs demirsən ki, əslində deməmişdi. Kimsə mənə onun arasını vurmaq üçün. Demirsən ki, bəs mənim filmi filan rejissor çəkə bilməz. Dedim, deməmişim, o deyirəm, sən mənim filmi çəkə bilməzsin. Qətiyyən çəkə bilməzsin. Dedim, çünki sən mənim filmi yalnız Elxan Cəfərov çəkə bilər. Beynimdə budur. Çünki o müharibə filmlərini çəkib, yarımçıq xatirələr, dolu və s. O şif bu sahədə. Xətrinə dəydi, dəysin də, indi mən neyim? Azərbaycanda qadar etdi haradasa. Mən onu, mən elə bir söz deməmişdim. Özlə məşhur rejissordur, sevilən rejissordur. Amma Azərbaycanda biraz çətindir. Mən özüm də sözün düzünü deyən adam kimi əziyyət çəkirəm bundan. Sual verirlər, sən istəyirsən həqiqəti deyəsən. Səmimi olasan. Səmimi olasan. Çünki sən yalan desən, ilk öncə düzgün deyil mi? Öncə özünə xəyanət etmiş özünə olasan. Xəyanət edirsən. Əgər sən yalan düzün deyirsən. Düzün deyirsən, insanlar incəyir. Onda mənə bu sualı verməyin də, tutalım. İndi siz də belə düşünürsünüz ki, sizin rejissorunuz Elxan Cəfərovdur. Bu normal bir şeydir. Amma Azərbaycan cəmiyyəti kiçik olduğuna görə və şərqdir deyə, bu mental münasibətlər falan çox çətindir sözün düzünü demək bizim cəmiyyətdə. Valla, mən bilmirəm. Mən həmişə, heç vaxt, həmişə səhəmin olmuşam. Nə sual verirsin, nə qədər səfiyyə sual verirsiniz, verir, nə cavab verəcəm. Səfiyyədə cavab verəcəm. Yəni, mənim üçün səhəmiyyəm, nə tərəm, şəhərdə də eləyəm, işdə də eləyəm, parlamentdə də eləyəm. Gedib görüşlərdə olam. Mən ümumiyyətcə yeganə deputatam ki, heç vaxt kəndlərdə görüş keçirmirəm. Ayrıca. Mən gedirəm kəndə, gedirəm kəndin çayxanasına, cəmaat ora yığışır. Mənə də Qarabağda müəllim deyirlər, ləqəbim odur. Köməkçim də yanımda, deyirəm mən cəmaata deyin ki, bəs müəllim gəlib çayxanada oturub, çay içir. Onu da görsən, 30-40 adam yığışdı, gəldi. Damını oynamağa xoşduram, başlayıram damını oynamağa. Deyirəm, sözünüzü, eləsin var, elə orada həll edirəm, eləsi var, qalır sonra həll edirəm, köməkçim də yanındadır, yazır. Yəni, bir otaqda oturum, kim gəlsin, o yoxdur. Özüm oralıyam, kətləri də beş parmağım kimi tanıyıram. Kətlər damısı məni əzbər tanıyır. Hər deputat olmamışdan qabaq tanıyır. Çünki o cümlədən Ağdamda olsun, ya harada olur olsun. Məsələn, mən bir dəfə bir televiziyada sual demişdə ki, Həcə getmirsən, 20 il bundan qabağın səhv, 18 ildən, 20 il olar həm. Dedim, bəli, getmişəm. Necə dəfə? Dedim, əslində saymazlar, Həcə açılıb 15 ildə, 20 ildə. Dedim, əslində saymazlar necə dəfə? Amma olar bir 200 dəfə olar, 190 dəfə, bəlkə 200-dən çoxdur, saymamışam. Xanım belə baxır, nətər yanı? Dedim, qızım, mənim Həcəm. Alcəbəddəki çadır şəhəridir, Saatlıdakı çadır şəhəridir, Ağdamdakı çadır şəhəridir. Mənim həcim oradadır, imkanım olan kimi oğlumdan nəsə götürüb gedirəm həmən çadır şəhərlərini. Mənim həcim oradadır, ora getmək lazımdır, həcim ora gəlir indi. Necə,
deyir, Zeldez deyir, Kərbala artık 18, 10 vaxtlar. Kərbala deyir, indi buradadır. Yani müsibəti Azərbaycanda yaşayır. Çok sağ olun Aqil müəllim. Çok teşekkür ederim size bugün belə ürəyinizi bizə açdığınız için, suallarımızı cevablandırdığınız için ve bugünkü günde değerli vaxtınızı ayırıp geldiğiniz için çok minnettarıq. Kızlar, həmişə imkanınız olsun, həmişə qolunuz qüvvətli olsun, həmişə gücünüz olsun ki yenə də həmin o getdiyiniz yerlərə gedəsiniz, həmin o insanlarla görüşəsiniz. Mən əsası gəzib yaradasınız. Həmin o insanlarla nərd oynayıb onların dərdlərinə şərik ola biləsiniz. Verilişlərə qonaq gələ biləsiniz. Gənclərə örnək ola biləsiniz. Sözünüzü deyəsiniz, onlar eşitsinlər. Bu çox vacibdir. Bir söz deyim, biri aprel Azərbaycanda gülüş günü deyil. Aldatma günü deyirlər. Aldatma günü deyirler. Ben de zarafatça deyirəm ki, ilin 365 günün, 64 günün hamını aldatırıq. Heç olmasa 1 aprelde düz danışaq. Yani aldatma günü deyirler 1 aprelde. Gülüş günü sonradan, ama herhalde 1 aprelde insanlara gülümsüyür. Bizim için de bu 1 aprel biraz farklı yaddaşda kalacak. Çok sağ olun. Siz sağ olun. Teşekkür ederim size. Aslında suallarımız da çok uydu. Çok hatta doğrudur. Dərdini ver, keyf eliyimden biraz. Dərdini ver, keyf eliyim. Oxumaq da istedim icazənizle. Təəssüflər ki, vaxt çatmadı ama her halde. Gelen size... defa elə çağırın ki, vaxt olsun. Hı, biraz uzun olsun. Zarafat edirəm. Dərdsiz uzun ömür. Teşekkür ederim televizyonuza. Teşekkür ederim Balaş müəllimə. Həmişə məni hatırlayır bana ve kolektivinize ve gördünüz sərsərdə sizin televiziya var. Azərbaycanda açıq deyə bilərəm 4 televiziya baxıram. Zazirin adlarında deyim. Elbette buyurun. Az TV'ye baxıram. İctimai TV'ye baxıram. Real TV'ye baxıram. Bir de Bakı TV'ye baxıram. Xəbərlər olar. Tezir xəbərlər dəyişir. Xəzərdə də müəyyən verilişlər olur. Baxıram. Ama ictimai en çok bağıram, çünkü Salih Bağırov burada işleyir, onun verişlerini alırsa bağırır. Teşekkür ederim, o da sizin xatırınızı çok istiyor. Elbette. Çok sağ olun, bizim bugünkü qonağımız Aqil müəllim Abbas idi. Bugün onun 71 yaşı tamam olur, bir daha onu təbrik edirik. Neyden təbrik edirik? Tamaşaçılarımıza teşekkür ederim. Her yerden bize bakırlar ve Qusardan, bayaqdan salamlar gelir. Balaca uşaqlar da böyle oturup bakırlar bize. Teşekkürler her birinizə, aziz tamaşaçılar. Aqil müəllim görüşürüz sizinle. Görüşürüz, çok teşekkür ederim. Sağ olun. Thank you.